Mən istəyirəm ki, hal-hazırda studiyamıza Neçə gəlir çıxır dərmanla? Haradasa hesabladıq 500 neçə mənə. Hər ay? Yox, yox, yox. Bu bir kursdur. Onu bizim Ləsən öhdəsinə götürür. Ana, mən səni lab 35 yaşım olsa da belə sən illər boyu səni gözləmişəm. Sən ki, mən səni saxlayaram, ana. Baş, şuacınım səni. Sənin qadı oğlan. Mənim anam niyə gəlmir ki, bu yetişə? Görüm onun oğlunu yola gətirəbsəm, gətirəcəm. Yalvardım, yaxardım, yenə də mümkündür. Bəzi sözlər və gizlətmək istəyirdim, həqiqi mənada. Hər şey aşıq olacaq, onda siz biləcəz günahkar kimdir. Sənin oğlun evlənib, sənin xəbərin var, yox ağladım, çox pis oldum. Yaxşı, sən özün böyük oğlundan xəbərsiz Pakistanlı ilə ailə quranda, o səndən niyə inciməmişdi? Əzi ilə görüşməmişdim və xoş gəldiniz, xoş gəldiniz. Ya, biraz səsim batıb, bilmirəm, gözlü, nəfsli, hər nədirsə. Amma Həc Surxay bir qəşəng bir ayətil kürsü gətirmişdi. Bura Qurandan bir ayə gətirmişdi. İnşallah, yəqin ki, göz nəfsi olmaz. Sadəcə olaraq, biraz alergikəm mən. Dünən oradan çıxanda tüstünü nətər verdilərsə, hamısı doldu nəfəsimə. Ondan sonra səsim bir balaca belə oynadı. İnşallah ki, düzələr. Allah hər şeyi düzəldəndir. Tək ki, Allah Allah deyib çıxmışıq bu yola. Allaha qurban olum, Allah böyükdür. Və mən çox şad oldum sizi görməyə. Həqiqətən, darıxmışdım sizin üçün. Çox darıxmışdım. Necəsiniz, yaxşısınız? Sağ olun, Zahar bəy. Allah salamat eləsin. Doğrudan biz də elə bu neçə vaxtı ancaq gözləyirdik ki, inşallah yenidən bu görüş yerimiz təyin olunsun. Görüş yerini dəyişmək olmaz. Bəli, bəli. Biz studiyanı dəyişərik, bəziyərik, düzəyərik, fərqləndirərik, amma mahiyyətimiz... Zahur bəy, inanın ki, bizim işimiz mənəviyyatdır, amma bu veriliş də bizim üçün bir mənəviyyat vasitəsidir. Doğru. İnanın ki, müxtəlif yerlərdə biz dinimizi, mənəviyyatımızı, milli dəyərlərimizi və Allahın bizə bəxş etdiyi o gözəllikləri təbliğ etdiyimiz zaman. Amma buradan bizim üçün daha geniş və daha böyük yollar açılır ki, insanlarla ünsiyyət qura bilər, öz fikirlərimizi çatdıra bilər. Bu da sizin bərəkətinizdən. Çox təşəkkür edirəm. Çox sağ olun, minnətdarım. Sağ olun. suçlu uşaqlar olur, sakitçi gəlib, gecikirlər dərsə gəlib belə sakitçi otururlar. Ev yox, sizin də maşını saxlamışdılar. Niyə? xoş gəldiniz hamınız və siz də xoş gəldiniz, səfa gətirdiniz. İnşallah Allahın köməkliyi ilə bugün də çalışacaq ki, dərdinizə məlhəm ola bilək. Zatən bura bir dərd ocağı, bura bir insanların pənah gətirdiyi bir yerdir. Biz burada zatən sizi qınamaqla, sizin üstünüzə getməklə düşünürük ki, bundan heç bir nəticə əldə eləməyəcək. Siz zatən dərdi çəkib gələn insanlarsınız. Zatən dərdi çəkib gələn insanlarsınız. Və bilirsiniz ki, ötən mövsümümüzdə biz bir çox insanlara dəstək olmuşuq. Birazdan onu təqdim edərsiniz. Özü həll eləyək, daha sonra. Demək, bilirsiniz, ötən mövsümümüzdə çox insanlar oldu ki, o insanlara biz təbii ki, xalqımızın, dövlətimizin, səhiyyəmizin, hüquq-mühafizə orqanlarımızın, eyni zamanda çox dəyərli imkanlı, dəyərli dostlarımızın, qardaşlarımızın sayəsində, həkimlərimizin sayəsində dəstək olmuşuq, yardımçı olmuşuq. Və bir qardaşımız da vardı ki, hansı ki ona biz xüsusi bir diqqət, qayğı,
sayğı göstərdi. Bu qisasımız idi, Həmzəmiz idi. Xatırlayırsınız yəqin ki, Həmzəni. Həmzəyə çox insanlar yardım etdi. O insan olmadı ki, Həmzəyə yardım etməsin. Mən düşünürəm ki, Azərbaycanda elə bir insan yoxdur ki, o Həmzəyə yardım etməsin. Hə, yardım dedikcə, dediyimiz zaman elə ancaq pul olmaz ki, mən ki, məsələn, pul verim, ondan sonra mənim işim düzəldi, mən yardım etdim. Xeyr, elə dua edənlər də yardım etdilər. Hər duada bir hikmət var. Allah bütün duaları eşidəndir və inanıram ki, inanıram ki, siz də onu gözləyirsiniz. Gözləyirsiniz mi? Gəlin bir gürültülü alqışlar eləyək. Hani sizin əl-ələ verib, bizim əl-ələ verib, o qədər pul toplayıb, ayağa qaldırdığımız, Allahın izni ilə ayağa qaldırdığımız bir insanı, hesabatını veririk qarşınızda. Gəlin, gəlin qarşılaya. Hoş geldin. Hoş geldin. Bu da bizim Hamzamız. Hal-hazırda bizimlə sən Türkiyədədir. Qardaşımız, sizin qardaşınız, can ciyəriniz, qisasımızın görəsən vəziyyəti necədir? Ada, necəsən? Hamı ilə bir imkanı olsaydı çıxardım mənə və ki, bəs təşəkkürüm də. Çox sağ olun, Allah sizi var edəsin. Çəkdiyiniz zəhmətləri, çəkdiyiniz acıları, çəkdiyiniz o ağrıları məhz Həmzə üçün halal eləyin. Mən halal eləyirəm, siz də halal eləyin. Bir manat aksiyası ilə 8 günə 25.000 dollar toplamışız. Xalqın birliyi budur. Yəni, xalq gücü, el gücü budur. Valla, bilirsiniz, bəzən insan... Təşəkkür edirəm, çox sağ olun. Dostların da gəlib. Gəl, siz niyə gəlmədiniz içəri? Hə? Otuzdurun onları, otuzdurun. Onlar o qədər zəhmətkeş insanlardırlar, o qədər dəyərli dostlardırlar ki, kəşk elə hər kəsin elə dostları olsun. Həmzə, necəsən? Salamünaleyküm, işləməyəm. İşləyir, işləyir, Hamzı işləyir. Hamzı salamlayıram, Allah Hamzı var eləsin. Şükür Allaha, yaxşı həm. Sizin sayənizdə, Azərbaycan xalqının sayəsində. Bütün yaxşıların sayəsində sağ aldım, şükür Allaha. Ə Hüseyn, Allah hamı var eləsin. Mənlə birlikdə dərd çəkənlər çox oldu. Yəni, mən xəstə olsam da, mən Türkiyədə olsam da, Azərbaycanda mənim yaxınlarım, mən istədiyənlər, hamı çox dərdi çox oldu. Allah hamıza kömək olsun. Anan haradadır bəs? Anam bir həftə gəlməli idi Zahur bəy, ona görə... Biz tələsdirdik ki, sən gəl, sonra da ananla gəl. Ona görə elə tək gəldim, bəli. Nə vaxt gəldin Azərbaycana, nə vaxt qayıtdın? Artıq 5 gün olar arda. 5 gündür gəlmişsən. 5 gündür. Maşallah.
Elə biz proqramımızı başlayan gündən başlayandan sən də burdasan. Bəli, Vasifdən sizin nömrənizi aldım. Təşəkkür edirəm. Gəldiyinə görə çox sağ olun. Baxın, biz burada necə bir həmrəylik göstərdik, bir manat aksiyası elədik və mən düşünürəm ki, sənin bax bu xalqa bir təşəkkür borcun var. Əslində edilənləri Allah görür. Eləyənin də əməlini Allah görür, edilənin də duasını Allah eşidir. Yəni qəlbləri görən yalnız Allahdır. Və biz sidq ürəkdən sənə dəstək olduq. Məhz mən Hacı Sədiyə xüsusi bir təşəkkürümü bildirmək istəyirəm. Çünki məhz onun da sayəsində, onun da yaxın olan insanlarından sənə çox böyük bir dəstək gəldi. Demək olar ki, bir kursunu məsələ həmin o insan bağladı. Çox dəyərli bir insan. Hansı ki, Hacı, mən onun adını bir istəyərdim ki, bir hallandıraq. Rica edirəm. Emin bəy, hansı ki o Azərbaycanda yaşamır, Avropa ölkələrində yaşayır, fəaliyyət göstərir. Mən xüsusilə adını altını cızaraq onun adını da hallandırmaq istəyirəm. Və çox insanlar, xalqımız bir oldu, sənə dəstək oldu. Xalqın məktəblilər gəldi. Ali məktəb, orta məktəb, birinci siniflər, bağçalar, hətta sənə görə mənim yadımdadır ki, böyük konsertlər təşkil olundu. O konsertlərdən əldə edilən məbləğ məhz sənin hesabına yatırıldı. Bütün bunların hamısı o qədər şəffaf, o qədər içdən, o qədər Allah yolunda, Allaha xatir, bir ananın yeganə bir gözünün ağı qarası, bir övladının xilası üçün edildi ki, düşünürəm ki, Allah bizim hamımızın duasını eşitdi. Deyil mi Həcə? Allah köməyin olsun. Mən İsasın evinə gedən gün yadımdadır ki, çox narahat getdik biz. Yolda mənə dedin ki, bilmirəm necə eləyə ki, bu qardaşa kömək eləyə. Heç yadımdan çıxmır. Havada biraz yağmurlu idi. Bir neçə xəstəyə dəymişdi. Gəldi yastaranın həmən bunların kəndinə. Mən küçədə qaldım. Və dedim, sən işini gör. İnan, o qədər yalvardım Allah. Gələndə də gördüm, çox narahatsan ki, bilmirəm, böyük məbləğ lazımdır, amma bilmirəm, vallahi kömək eləyəcək yox. Və gəldi burada ilk olaraq Allah bir şeyə istəsə ki, pöhrəlsin, bir şey yaşatmaq istəsə, ona vasitələr, yollar açar. Doğrudur. Siz burada bir təklif etdiniz, bayaq da dediniz, o bir manatın bərəkətinə baxın, o niyyət pak idi. Niyyət pak olduğu üçün də Allah bir belə cavanın həyatını qurtardı. Mənim üçün bugün mən şokdayam ki, mən qardaşı soruşacaqdım ki, qisasdan nə xəbər? Qisasdan nə xəbər? Mən Allah şahidi ki, bir dəfə də səcəyim vurmamışam. Yox. Amma bu günləri bunu görəndə o qədər sevincək oldum ki, şükürlər olsun ki, ayaq üstədir və bu üçümüzdədir. Və bu verilişin bərəkətidir. Hər bir insanın, hər bir şəxsin yerə bir bərəkəti ola. Vay o günə ki, insanın hər nəyə ola, bərəkəti olmaya. Əlbəttə. Bax, əsas var, bu bir niyyətdir ya. Doğrudur. Bu verilişin də və sizin apardığınız proqramın da bir bərəkətidir. Çox insanlar bunu doğrudan da başa düşənlər yüksək qiymətləndirirlər. Bir insanın həyatını qurtardıq, şükür, Allaha şükür. Bəli. İnsanların vasitəsilə. Demək, Allah bizi imtihan edir, bir məqsəd qoyur bizim qarşımıza ki, görəklə bu insanlar bunu qurtara bilərlər ya yox. Şükürlər olsun ki, bunu qurtardın insanlar. Və insanlar da cəmi oldu. Həqiqətən mən, Əkbər bəy, buyur. Zahir bəy, mən bir şey əlavə eləyəm. Siz fikrini söylədiniz ki, qisas qardaşımızın, yəni Həmzə qardaşımızın xalqa bir minnətdarlıq borcu var. Belə bir ifadə işlətdiniz. Bəli. Elə qisas qardaşımız bugün efirdə olmağı xalqa elə minnətdarlıq budur. Yəni sağlam gəlir, nəticə itibarilə. Qulaq, sən niyə belə kökəlmisən? Mikrofona bəl. Qayıdıram əvvəlki vəziyyətimə. Maşallah, idmanla məşğul olursan. Bəli. Yəni həkimlər icazə verdilərmi bütün bəli, bu bəli. Normal həyatına qayıtışa? Normal həyatına qayıt. Yəni ondan qabaq necə yaşayırdın, elə də davam elə. Bəs anan Dağıstana niyə gedib? Anam mən xəstəxanada olan zaman anam, atam hamı orada idi. Yəni mənə biraz maddi cəhətdə köməklik lazım idi. Ev pulu verirdim, produkt pulu onlara görə. Onlar getdilər ki, orada mənə. İşləməyə. Bəli, işləməyə. İşlədilərmi, çatdıra bildilərmi? Bəli, şükür Allaha, hər şey yoluna düşdü. İndi qayıdacaqlar, Astarada mı yaşayacaqsınız, yoxsa Dağıstana mı gedəcəksiniz? Xeyr, Bakıda olaram. Bakıda olursan artıq? Bəli, artıq Bakıda var. Burada yaşayacaqsan? Bəli, bəli. Toy eləmək olarmı, yoxsa hələ gecəsin? Çünki... Mənə, toy eləyə bilərik mi artıq? Artıq evlənə bilərsən də, nə var ki burada? Ay, mən sizə bir şey deyim. Heç ağlıma, bilirsiniz,
İçimdə bir inam var idi ki, o məbləğ toplanacaq, gələcək. Buna mənim inamım var idi. Niyə? Çünki Allaha şükür, bugünə qədər Allahın da qarşısında, ən önəmli Allahın qarşısında. Bilirsiniz, bir insan qarşısında, hansı kiminsə qarşısında, nəyəsə görə hesabat verməyi mən sevmirəm, xoşlamıram. Kimsə hər şey deyə bilər. Məsələn, o gün görürəm ki, bizim o gülərimiz vardı, böyrək xəstəsi. Onunla bağlı çox belə təqlər eləyirlər, göndərirlər. Biz güləri əlimizdən gələni etmişik və bundan sonra da edəcəyik. O problem deyil. Sonra bir balamızla da bağlı. Bilirsiniz, elə dərdlər var ki, onlar bitmir. Onları gərək davamlı şəkildə. İnsanlar elə bilirlər ki, elə sehirli çubuq var. Məsələn, Gülərə dəydisə və yaxud da ki, Həmzəyə dəydisə o həmən dəqiqə düzəlməlidir. Elə deyil. Dərd azar kimidir. Batmanla gəlir, amma misqalla çıxır. Hələ bundan sonra Həmzənin 2 il qəbul eləyəcəyi dərmanlar var. O dərmanlar ki, bir ildə 4 kursdur. Onlar düzdür, bir o qədər böyük məbləğlər deyil, biz onu sizə yüklənməyəcəyik, biz onu özümüz həll eləyəcəyik burada, inşallah. Elə Həmzəli, mənli, bizimlə sənli, çünki onu, o bizim sayəmizdə, Allahın izni ilə bizim sayəmizdə ayaqda duran və bu proqramın övladıdır, bizim övladımızdır, bizim qardaşımızdır və sonuna qədər də onlanıq, inşallah. Allah kömək olsun, Allah yardımcı olsun Allahın köməkliyinə. Yəni demək istəyirəm ki, mən Gülərə buradan səslənirəm. Gülər, hər dəfə Instagram səhifəsində bizi təq eləyirlər, adımızı qeyd eləyirlər. Bəs deyirdiniz, Gülər sağaldı, Gülər sağalmadı. Gülər, sən bilirsən, Rəşad Şolan sənin üçün məhz Türkiyədən nə qədər bahalı antibiotiklər vardı ki, onu aldı, gətirdi və sənə burada onu elətdirdi. Sən bilirsən, nə qədər burada müayinələr olundu. Bu bir mərhələli prosesdir. Sənin böyrəyini xilas etmək nə qədər imkanlar daxilindədirsə onu etməyə çalışıblar. Söyləmişsiniz ki, 60 min pul yığmaq lazımdır. Mən səni dəvət eləyirəm bura ailənlə bərabər. Gəl görək nəyə lazımdır 60 min pul? Çox xahiş eləyirəm. Gəl bir görək nə məsələdir, nəyə toplanmalıdır o pul. O araşdırmanı eləyək internetlərdə. Bu internetlərdə yayılır və bunu bilməyən adamlar da götürürlər, paylaşırlar. Və mənə çox maraqlıdır ki, o 60 mini kim dəqiq qoyub o sizə diaqnozu və nə üçün qoyubdur, gəlin görək. Və niyə səhifələrdə paylaşılır, nə üçün yığılmalıdır bu pul. Mən xahiş eləyirəm, gəlin bura, mən sizi dəvət eləyirəm. Bu məsələ aydınlıq gətirilsin. Bəli, məsələyə aydınlıq gətirin. O həkim hansı həkimdir sizə 60 min deyib, onu da qoşaq, o da sözünü desin burada, görək nə məsələdir. Bu sosial şəbəkələrdə bar, niyə bağırılır ki belə? Nə məsələdir, niyə sizə 60 min pul lazımdır? Nəyinizə lazımdır 60 min pul? Gülər, gəlin, mən sizi gözləyirəm burada. Ailəlikcə sizi burada gözləyirəm. Yaxşımı? İndi bizim əməkdaşlardan da xahiş edirəm ki, Gülərlə əlaqə saxlasınlar. Yəni, mən inanıram ki, onlar bura gələcəklər və biz burada bunu müzakirə eləyəcəyik. Bu öz yerində. Qısa bir anonsumuz var, izləyək, daha sonra buradayıq. Ağlınızı yığın başınıza. Sən iki yuvamı dağıdım, gəlib kiminsə qavlarını restoranda yığırsan. Bu sağ lazımdır, qızım. Barışıq şansımız var mı? Üç evladım var, onlara xatir mən bağışlarım, amma bir şərtlə. Sin başdan demək kolay, unutmaq zor. Bu hayat hər zaman bir dini okuyor. İhtimallər də yoksan, bari aşkı hatırlat. Bu kalbi sevmək için taşıyoruz be hayat. Hiç mi yüreğin sızlamadı o yere yıkılanda? Hayır. Hiç. Hiç. Maciələrə getmişəm və heç bir nəticə görməmişəm. Qədə xalud nə birim nə bir ki? Davam eləyirik. Birazdan bir çox mövzularımız var, onları da müzakirə edəcəyim. Hal-hazırda istəyirəm ki, qisasın da bir təşəkkürləri var. Dedi ki, təşəkkürlərimi bildirmək istəyirəm. Buyursun. Bütün mənə dəstək olanlara, bütün köməkli olanlara, hansı insanlar ki, onların sayəsində bugün gəlmişəm, qayıtmışam. Hamıya təşəkkürlərimi bildirirəm. ATV kanalın sayəsində, dostlarımın sayəsində, hansı ki, sizə çıxdılar, sizlə əlaqə saxladılar. Onlar mənim yolumda çox əziyyət çəkdilər, Zavur bəy, siz özünüz yaxşı bilirsiniz.
bütün mənə dəstək olanlar, Allah hamımızı var eləsin, Allah hamıya kömək olsun. Mən sənə şəkildim. Həstəlik, sağlamlıq, hər şey Allahdandır. İnşallah hər şey yaxşı olar. Davam edirik inşallah həyata. Çox sağ olun, Allah hamımızı var eləsin. Mən sizə gələndə, sənin şəkillərini görəndə o qədər məyus oldum. Dedim ya, bir ananın bir övladı ola, belə yaraşıqlı bir balası ola və o da belə bir dərdə düşər ola. Allahım, sən bizə yardımçı ol. Allah, sən bizə güc ver. Allah, sən bizə imkan ver. Bu işdə bir xeyir varsa, bizə bu gücü ver. Ver ki, biz bu yola çıxaq. Və şükür Allaha ki, Allah bu gücü bizə verdi. Bu şəraiti bizə yaratdı. Şükür Allaha ki, səni anana bağışladı. Bugün səni atana bağışladı. Sənin anan çox cəfakeş bir qadındır, zəhmətkeş bir qadındır. Özünün nə qədər dərdi, problemi, ağrısı, ola-ola o yenə də külünk vura-vura, əziyyət çəkə-çəkə səni böyüdüb, səni boya başa çatdırıbdı, səni bu həddə qədər gətirib çatdırıbdı. Allah görünür ki, o zəhməti Allah görüb və yerdə qoymadı. Qoymadı, bir sınağa saldı, bir çətinə saldı. Allah Taala hər bir insanı, hər bir sevdiyi bəndəsini sınaq edər. İnsan xəstələnir. Bir dünya pulla daşıtdım. Pulum çox, imkanım çoxdur. Pulumla hər şey elədim. Amma xəstəliyimi daşıyan bir adam pulla tapa bilmədi. Bəli. Bu günləri sizin, bizim xalqımızın dəstəyi ilə, bax, nümunə olaraq Həmzə qardaşımız gözünün qabağında olması və digər insanlar üçün nümunədir ki, bəli, qarşısıza məqsəd qoyanda, Allaha çağıranda, Allahın izni olanda, bax, nəticə bu olur. Tamamilə doğrudur, tamamilə doğrudur. Həmzə, bundan sonraki planların nədir? Nə edəcəksən, Bakıda harada yaşayırsan, nə işlə məşğul olursan? Bakıda hələlik heç bir planım yoxdur, Zahar bəy. Bu iki ili müalicə edirəm, dərs keçirəm. Boks üzrə dərs keçəcəm inşallah. Aha. Bir həftə, bəli. Ardı da Allah kərimdir. Uşaqlar hazırlaşdıracaqsan. Bəli. Ən az yaşlılar olacaq, yoxsa böyüklər? Bəli, 8-10 yaş, 11 yaş. Aha. Yəni dolanışığını oradan çıxardacaqsan bəli, hər halda. Bəli. Bir yəqin ki, bir idman zalı götürmüsən, orada məşğul olacaqsan. Dostumla bir yerdə götürmüşük, yəni zal ərində. Şükür Allaha. Bax, sən o zalını götürəndən sonra gəl, mən burada pulsuz reklam eləyəcəm o zalı. Qocamat uşaqlarını ora gətirsin. İnşallah. Ən azı 2 il ərzində, əslində 2 il ərzində sənin çalışmaların sənin dərmanlarına gedəcəkdir ən azı. Bu da var. Yəni o flakonlar 130 ədəd dərmandır. O 130 dərmanın qiyməti 2400 manatdır. Hər 4 aydan bir, 3 aydan bir. Hər 3 aydan bir. Elə bil, 1 ildə 4 kurs eləyir. Növbəti ildə də 4 kurs. Yəni, bunlar böyük bir məbləğ deyil, amma ki, hər halda sənin oradakı öz zəhmətinlə qazanmaq istəyirsən, biz də sənə dəstək olarıq o boks zalı ilə bağlı. Bilmirəm, nə əlimizdən gəlir, eləyəcəyik. Deyilmi, eləyəkmi? Elək. Hə? İnşallah Allahın köməkliyi ilə. Sənə uğurlar arzuluruq, Həmzə. Baxın, sizin ayağa qaldırdığınız, sizin sağaltdığınız, sizin dəstək olduğunuz, sizin məbləğ toplayıb, ayağa durquzduğunuz, baxın, o vəziyyətlərdən biz onu bura qədər gətirib çıxara bildik. Nəyin hesabına? Sizin sayənizdə. Sizin inamınızın, etibarınızın, sevginizin sayəsində. Bugün Həmzə, maşallah olsun, qarşımızdadır. Bu xəstəlik elə bir şeydir ki, baxın, biz bilmirik ki, sabah hansı risklər var, nələr ola bilər onun həyatında, nələr... Amma bugünkü günümüzdə, şükür Allaha, Həmzə ayaq üstündədir və bizim yanımızdadır və... qarşımızdadır. Allah'a min şükür. Təşəkkür edirik Həmzə. Sənə uğurlar arzulayıram. Çox sağ olun. Siz sağ olun. Təşəkkür edirəm. Çox, çox sağ olun. Bunu uşaqlara paylayın. Bax, bax, bu insanlara paylayın orada. Yaxşı. Çox sağ olun. Hal-hazırda studiyamıza neçəyə gəlir çıxır dərmanla? Haradasa hesabladı 500 leşə mənə. Hər ay? Yox, yox, yox. Bu bir kursun. Onu bizim ləsən öhdəsinə götürür. Amma mən səni lab 35 yaşım olsa da belə sən illər boyu səni gözləmişəm. Sən ki, mən səni saxlayaram, ana. Başqa canım, səni.
Sənin qadı oğlan. Mənim anam niyə gəlmir ki bu yetişə? Görüm onun oğlunu yola gətirəbsən, gətirəcəm. Yalvardım, yaxardım, yenə də mümkündür. Bəzi sözlər var, gizlətmək istəyirdim həqiqi mənada. Hər şey aşağı olacaq. Onda siz biləcəksiniz günahkar kimdir. Sənin oğlun evlənib, sənin xəbərin var. Yox, ağladım, çox pis oldum. Yaxşı, sən özün böyük oğlundan xəbərsiz Pakistanlı ilə ailə quranda o səndən niyə inciməmişdi? Təşəkkür edirik. Mən sizin ailənizi bura dəvət eləmək istəyirəm. Gəlin. Qızım, sən əyləş. Səidə xanım, sən də gəl. Əntiqə, gəl bura zəhmət olmasa. Əntiqə, gəlin bura zəhmət olmasa. Əyləşin. Dünən biz bu ailəni bura dəvət etdik və proqramımızın sonunda gəldilər, həci. Qızım, sən əyləş orada, yaxşı. Sən əyləş. Siz əyləşin. Siz də burada əyləşin. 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 Və biraz o tərəfdən əyləşə bilərik. Mikrofon da var yanında, Əntiqə götür. Dünən biz sizin ailə ilə burada tanış olduq. Və ailənin nə qədər böyük bir problem içərisində olduğunu gördük. Və bir mesaj məsələsi gəldi ortaya. Famil, o telefon kimin telefonudur? O mesaj gələn telefon kimin telefonudur? O telefon bacımın telefonudur. Bacımın telefonuna hətta bu, deməli, Bakıya gələn günün axşamı. Nömrə kimin adınadır? Nömrə bacımındır. Sizdən neçə, bu qadında o nə zaman olubdur o telefon? Bacınız verib ona işlətsin? Yox, heç kimə verməyib. Bəs o mesaj necə olur bacınızın telefonuna gəlir? O telefon mən deyim. Deməli, gəldi ki, Bakıya. Bakıya gələndən sonra bu deyirdi ki, mənim 3 dənə, hansı ki, qızlarımın üstünə 3 dənə qadın gətirmişdi. Bunları döyməyə, nə bilim, təhqir eləməyə. Niyə? Uşaq deyəcəkdi onu. Niyə? Bilmirəm, özü desin. Gəlin, gəlin şəhəri böhtanı qoyaq bir kənara. Yox, gəlin real danışaq. Famil, baxın, mən sizdən bir şey soruşuram. Bacınızın telefonuna gələn mesajı, mesaj, mən demirəm, amma bacınıza gəldi. Əstəğfurullah, siz bilirsiniz, burada həqiqət... O mesaj nəyə görə Əntiqənin adına çıxılır? Orada Əntiqənin adı yazılıbmı? Zahur bəy, onun çünki səsini işitdim mən o telefonda. Nə səsini? Səs, o səs yazmada Əntiqənin də səsi var. Başqa kimin səsi var? Başqa o, hansı ki, 3 dənə qadın gətirmişdi mənim uşaqlarım üstə. Səs yazma başqa, mesaj gəlmişdi. Dediniz ki, bacım, bu telefona mesaj gəlib ki, aşqım, falan, belə şeylər. Bəli, bəli, bəli. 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 O mesajda kimin adı var? O mesajda, yəni mən tam... Ad varmı? Ad yoxdur. Bəs niyə bilirik ki, bu Əntiqəyə gəlib? Ad yoxdur, amma onun telefonuna gəldi. Hətta bu böyük qızımdır, o oxudu. Oxudu, yəni o deyiləsi bir şey deyil. Mən özüm mən başa düşürəm, siz dünən dediniz, mən demirəm burada mesajı açıqlayaq. Bəli. Mən demək istəyirəm ki, o telefon bacınızındırsa, bacınızın yox, adına... Yox, o telefon Əntiqənin özünündür. Öz telefonuna gəlir. Bəli, bəli. Əntiqənin öz telefonuna gəlir. Bəli, bəli. Əntiqənin öz telefonu özündə mi olur bəli, hər zaman? Bəli, bəli. Qızım, Səidə. Mamanın telefonu hər zaman özündə olurdu. Sizdə olmurdu mu heç vaxt? Həqiq. Bəs sən necə oxudun o mesajı? Mikrofonu yaxın saxlayın. Onda Bakıdan atamla kəndə gəlirdik, Ucar kəndinə. Aha. Telefona yazıldı, mesaj yazmışdılar. Ananın telefonu səndə nə gəzirdi? Onda danışıb gəlmişdi bura. Ananın telefonu səndə nə gəzirdi? Yəni əlimdə idi, mesaj gəldi deyə götürdüm. Niyə sənin əlində idi ananın telefonu? Yəni mesaj gəldi deyə götürdüm. Anan evdə idi mi? Bəli, evdə idi. Niyə mesaj gələndə ananın telefonuna gələn mesajı sən niyə oxuyursan ki? Yəni, bizdən elə bir mesaj demirəm, birinci dəfə deyildi. Yəni, dedim, yəqin sinif yoldaşlarımın nömrəsi oradadır, sinif yoldaşlarından gəlir. Sonra kimlərin nömrəsi var qızım o telefonda? Bacısının da, anasının nömrəsi. Sinif yoldaşlarının nömrəsi varsa, demək o telefondan sən də istifadə eləmişsən. Bəli. O söz istəyir, ona bir səhv yoldaşlar. Reklam. Ağlınızı yığın başınıza. Sən içi yuvamı dağıdıb gəlib kiminsə qavlarını restoranda yığırsan. Bu sağ lazımdır, qızım. Barışıq şansımız varmı? Üç evladım var, onlara xatirlə barışırım, amma bir şərtlə. Sin başdan demək kolay, unutmaq zor.
Taşıyoruz be hayat. Hiç mi yüreğin sızlamadı o yere yıkılanda? Hayır. Hiç. Hiç. Gecələrə getmişəm və heç bir nəticə görməmişəm. Qədə xallud, nə bilirəm, nə fiyyət ki? Verdi yolçu evi biz yola saldıq Ege Hospitala. Biz onunla indi bağlı həkimlərin konsultasiyası da var. Dəqiq bizə diagnoz deyəcəklər. Olacaq, burada eləyəcəyik. Olmayacaq, harda olacaqsa ora qədər göndərəcəyik inşallah. Biz yəni tək sponsorumuz deyə bunu demirəm. Sponsordur, lap yaxşı, Allah canını sağ eləsin. Amma eyni zamanda çarə də olmalıdır orada. Yəni real çarə. Bizim bəs... Bəli. Bəli, bəli. Yəni... Ola bilsin ki, onlar bizə koordinasiya verdilər ki, məsələn, filan yerdə bunu belə eləmək daha yaxşı ola bilər. Biz sadəcə olaraq konsultasiyaya, müayinəyə göndərmişik. Ən yaxşı olsa daha yaxşı olar. İnşallah, tək eylə olsun. Mən, deməli, bu ailədə biz bir ailənin problemi o qədər böyük bir problem olur ki, biz onu bəzən çözəlib qutara bilmirik. Səidə xanım, mikrofonu zəhmət olmasa götürə bilərsiniz yenə. Səidə xanım. Ora həm də sənin sinif yoldaşların mesaj yazırdılar. Başqa kimlər mesaj yazırdı? Başqa özünün tanışları. Öz qohumları. Bacısı, xalası qızı, dayısı qızı. İndi biz nə bilə bilərik ki, o mesaj sırf sənin anana gəlibdir. Orada axı ad yoxdur. Yəni, mənim mesaj gələ bilməz. Yox, mən demirəm sənə gələ. Yəndə qalam mı? Yox, yox. Mən demirəm sənə gəlibdir. Mən demədim ki, sənə gəlb, qızım, sənə 13-14 yaşın var, sənə necə elə mesaj gələ bilər? Sən niyə onu özü bir kəlmə ilə deyirsən ki, mənə elə mesaj gələ bilməz? Mən sənə demirəm, əstəfurullah, qızım, bəlkə deyirəm, bilirsən kimdir onu yazan, bəlkə tanıyırsan, o nömrəli yadında qalıbmı heç olmasa? Xeyr, yadında qalmıyor. Mən şəxsə inanmıram, Zahir. Bax, ailəniz dağılır, Səidə xanım. Zahir bəy, axırı 39-dur. Atanla, anan bu mesaja görə ailə dağılıb, məhv olub. Çox böyük problemlər yaşanıbdır. Səidə xanım, əgər bildiyin bir şey varsa, gəl qoymayaq bu ailə dağılsın. Bir mesaja görə ananın da həyatı, atanın da həyatı məhv olmasın. Yəni onların alnına, həyatına, ailə həyatına bir damğa vurulmasın. Səidə xanım. Yəni bildiyim bir şey yoxdur. Sadəcə mesajı oxudum. Səncə sənin anana elə bir mesaj gələ bilərmi? Çünki daha öncə də belə bir şey olmuşdu. Nə zaman olmuşdu? Tarix yadında deyil, təxminən ondan bir ay qabaq. Nə olmuşdu? Lalafo saytı açmışdım. Orada öz şəkilini paylaşdığına görə orada da belə bir mesaj gəlmişdi. Sənin anan Lalafo saytı açıb? Mən. Onun qabiliyyəti var mı? Mən. Var mı sənin elə bir qabiliyyətin? Sağ ol, müəllim. Var mı sən, bilirsən, sayt aça bilirsən mi? Səhifə mi açıbdı? Mən. Mənim telefonumdan ala bir səhifə aç görüm bura. Bir kamera gəlsin içəri. Sağ ol, müəllim. Yox, yox. Hardan açmışdın? Lalafo sayt deyil. Lalafo alqı-satqı portalıdır. Orada axı heç bir şəkil paylaşılmaz. Köhnə əşyalar satılır orada, qızım. Əşyalar satılır orada. O necə ola bilər ki? Sən, yəni o elanlar saytıdır. Ora necə qoymuşdur? Zahar bəy, orada nömrə qoyubdur. O nömrə ilə kimsə zəng vurur buna. Necə yerləşdirmişdin onu?
Başın çıxır mı telefonu? Atamın qəlbinə and olsun bir mühafizə alır müəllim. Bir də əsəbdən görürəm. Bu necə böhtəndir? Telefondan başın çıxır mı? Telefona mənə zəng gəlir. Xeyr, mənimdə zəng gəlib zəng getməyə bilir. Onu çox vaxt ad boy verəndə bacım mənə deyir ki, bana niyə ad boy verirsən? Mən sənə deyim, ayaba, valla bacıma aba deyirəm. Hürmət mənə, Gülnar müəllim mənə. Demə ayaba, valla billah başım çıxmır ad boy verirəm. Üzr istəyirəm. Onu özüm mən təzədən yığı danışıram ona. Yeşi basıb danışıram ona. Bir elə böhtən olmaz. Ümumiyyətlə, ana qalmışsınız, bacım, mənim balam, 6 il bir yerdə qalmışsınız, 6 il bir yerdə qalmışsınız, hər hansı imarəsində olsunuz, 6 il də atağından sivayə hər hansı bir kişi qapınızı döyübmü? Xeyr. Mənim sözüm yoxdur, mən inanmıram onların dediklərinə. Bax, Famin mənim, deyirsiniz, şəkil paylaşın. Lalafon portalında şəkil paylaşılmır. Yox, şəkil demədim mən, sadəcə. Bizə də göz üstünəm. Sən demədin, Famil. Sənin qızın söylədi ki, o saytda, adını da çəkib reklam etməyək bu saytı burada. Yəni, sənin qızın söylədi ki, bu saytda şəkil qoymuşdu. Bəli. Anan öz şəkilin qoyub nə deyir? Deyir ki, bu əşyadır, satılır, yoxsa nə? Yox, sadəcə mənim, hətta balaca qızım da dedi ki, şəkilin qoyub, nömrə qoyubdur. Kimsə buna iş təklif eləyəndə, yəni, haradasa ev təmizləmək... Burada nə var ki? Bugün açıq bazardır, hamı istifadə edir, Zahur bəy. Mənim işim var. Zahur bəy. Burada nə var? Bu ev yığışdırır, Zahur bəy. Ola bilər, ev yığışdırır bu qadın. Elə bir şey etmirsən mi? Yəni, mənim özümə görə işim var. Ev təmizləyə gedirəm, bəli, onu qonum qonşu. Sayta qoymusan mı bunu? Toba deyirəm, mən sayt nədir, Zahur bəy, vallahi. Kimsə qoyub, adın desin, əgər qoşun Zahur bəy, oradan var da. Allahımız haqqı bilmirəm. Bir dənə bu telefonla nəsə bir şeyə gir də, hani bir internetə zada gir görür hələ bura. Sadə əməliyyatlar bir yemək. Sizin bir-birinizlə ailə münasibətiniz varmı bugünə qədər? Bəli. Bəs sən indi bu 6 ildə tanımalısan xanımı da. Nə, sən indi adı bir mesajda görə xanımı tanırsan. Hacı, 15 ildə evliliyim var. Başqa bir adamın dövəsinə girəm. 13 ildə ondan evliyəm, 13 ildə mən 13 min dəfə polisə gedmişəm. Bilmirəm, zarım mənim, inanın mənə. Sənin anan telefonu idarə eləyə bilir mi? Qazandığımı niyə polisə verməliyəm? Yəni, sadə telefondur, nə cür telefondur o telefonu? Sizin telefonunuz kimi, sensor telefondur. Onu idarə eləyə bilir mi? İnternetə zada girir oradan, nələrəsə baxır, eləyir mi? Seydixan, qızım. Bən. Bari sən düz danışdı. Anan qızın nə sual edirdi? Girir, nə inir orada? Hə? Girir, nə inir? Harada paylaşır şəkili? İnstagramımız var mamanı. Adı nədir İnstagram səhifəsinin? Adı nədir İnstagram səhifəsinin? Anasının, ananın İnstagram səhifəsi var. Zahir mənə, bir dəqiqə deyən o. Zahir mənə, düzün deyəcəm, mən İnstagram səhifəmi. İnstagram səhifəmi. Var mı sənin İnstagram səhifəm? Mənim səhifəm bu dəqiqə, bilmirəm, səhifə nə olan ki, mən İnstagram səhifəm, bax, bu açmışdır. Qızın? Bu qızımla. İkisi açıb. Hətta mənim Xəzəyqamın oğlu, adını çəkmirəm. Xəzəyqamın keçmiş Xəzəyqamın oğlu dedi ki, Əntiqə xala, sənin bu balaca qızı İnstagram səhifə qoyub, ha, xəbərin var. Dedim ki... Ya yazdığınız gəlmir mi ananıza? Zahir mənə, qurbansa, axıqatın dinləyin məni. Dedim ki, Xəzəyqan oğlu, adını çəkmə Xəzəyqan oğlu. Dedim ki, xala sənə qurban, mənə başım çıxmır. Al bundan telefonu, kodu odan poz, nə səhifə. Mən girdim səhifə tapa bilmədim. Bilmədim, oğla mənə telefonu əl vura bilmədi ki, kodu məndən odan pozsun. Toba, valla billah, başım çıxmır onlardan. İnstagramı kim açıb? Onu öyrənmək elə bilirsiniz, çətindir qızım. Harada açılıb, kim açılıb, kimin orada parollar var. Elə bilirsiniz, bilməyə çətindir bunu. Yox, Arzu açıb, mən... Arzu kimdir? Bacım. Qızım, sən mi açmışsan İnstagramı? Bəs niyə deyirsən ki, anan açıbdır? Nətə? Yəni, o xəbəri olub, gizdin açmayıb. Gizdin açmayıb, onun xəbəri olub. Yəni, siz bərabər... Səhifənin adı nədir o zaman? Mənə söyləyin. Anti. Anti-G. Səhifə belədir mi? Tamam. Zahir bəy, ver telefonu, qoy özü yazsın. Ver özü yazsın. Və gəl göstər görüm hansıdır. Yaxınlar. Gəl burada yaz qızım. Yaxınlar. Sən bir dənə burada yaz görüm hansıdır. İnstagramda adını yaz görüm hansıdır. Başqasının nəyinəsə girərəm, valla üstümə hücum eləyərlər verilişdə. Valla billah qorxuram, mən yanına burada nəyə basam? Yaz da İnstagram adın nədir, yaz ora çıxsın. Başın çıxmır? Vallahi bilmirəm. Bu da bir rəqəmlər birdən bilirəm, sıfır. Gəl bura.
Telefon olmaz Zahı Məlli. Yaz bura yaz, çıx sən Instagram. Ayşə Lüran mənim uşağıma gedən. Açı söz demiyəsiz. Altdan xət, mikrofona de qızım. Altdan xət, NT. Gördü işi təkrar edilir, onu açıqdır. Altdan xət. Aha. N. T. T. İ, G. Hansıdır? İndi bax. Budur. Buna bax. Bir saniyə, bir saniyə, mənə qulaq sən, səbirli ol. Hansı? Budur. Bir saniyə. Ənti, Əlizadə, Əntiqə. Əlizadə yox. Hə. Nəsə o? Əntiqədədir. Bəs hanı o səhifə? Şəkil qoymamış səhifə idi. Sən öz telefonunu gətir. Sənin telefonda var mı? Kimin telefonda var? Bizim telefonumuz yox. Bəs kimin telefonda var o? Sonra telefon alıb. Sənin telefonda var mı Instagram səhifə? Mikrofon. Mənim telefonum Instagram. Həmin o Instagram səhifəsini gördünüz mü uşaqlar? Açdınız mı? Çıxmır axı burada. Buna baxsınlar, mən qazıyam. Bəlkə də dəyişdirib, mən nə bilim. Hə? Bəlkə də dəyişdirib. Antiqdir də belə, hə? Bəli. Bu formada. Antiq. Axı burada çıxmır. Axırıncı səhifə buydu. Yoxdur qızım, belə bir səhifə yoxdur. Yoxdur. İndi əyləş qızım, əyləş. Mikrofon səndə qalsın amma. Qalsın səndə. Deməli, Instagram səhifəsində nələri paylaşırdınız? Nələri paylaşırdınız deyəndə öz şəkilimizi yox. Yəni, nəsə şəkil olan mənalı sözlər, belə bir şey. Mənalı sözlər. Kim paylaşırdı daha çox? Kim paylaşırdı deyəndə bacım, mən, yəni pis mənada yox. Yox, mən deyə, ay qızım, sən elə danışırsan, deyirsən, pis mənə də yox. Mənə maraqlıdır ki, bunu paylaşırdınız. Bəs indi bunun ananızın orada direktinə nələrsə yazılıbmı? İnstagramda, xeyr. Yazılmayıbdır. İnstagramda, xeyr. Aydındır. Ananız bəs öz şəkilini harada paylaşırdı, deyirdiniz ki, şəkil paylaşır. Lalafoda orada yazılır, məsələn. İş elanı kimi qoyubdu. Bəli. Aha. Aha. Heç mən Lalafoda səhifəsən bilmirəm axı açım qoyum da. Bilmirəm axı mən onu. Niyə böhtən deyirlər? Niyə subut eləmirlər? Dünən bir böhtən, bu gün ikinci böhtən. Bax, ananıza. Aha. Aha. Dünən bir böhtən, bu bir saniyə. Yan, bu saat. Əməkdaşlar, əməkdaşlar hal-hazırda sənin Instagram səhifəndə direktinə baxırlar. Ki görək kimlərə nömrələr göndərilib və adamlar kimlərdir. İndi araşdırıb bizə söyləyəcəklər. Mənə çox maraqlıdır ki, ananıza qarşı niyə bu qədər qəddar bir mövqeydəsiniz? Neyinib, nə pisliyi eləyib sizə? Hansı hərəkətlərə görə? Qarşısına, başa salsın, danlasın. Yad adam kimdir ki mənə gələnəsə deyə? Yad adam kim? Bilmirəm, deyir, danışanda Arzunun, bacımın, sinif yoldaşının anası. Bir də bir-iki dənə qadınla. Götürüb gətirib, qapının ağzında bir qadına deyib ki, sinif yoldaşımın, bacımın sinif yoldaşının anasına deyib ki, Səidə sənə pozğun adı verir. Mən demişəm, güya, həmin qadına demişəm. Hal-hazır mən yuxuda olmuşam həmin anda, yatmışam. Evdə yatdığım anda mənə deyib ki, polis gətirdirəcəm. Polis gətirdirmişəm, dur bu evdən köçürük. Əgər sən o evdən köçmək istəyirsə, mənə deyərdin ki, köçmək istəyirəm. Mən də yığardım 500-ü çıxardım. Səidə xanım. Bəli. Siz bilirsinizmi, ümumiyyətlə dünyada Allahın ən sevmədiyi bəlkə də şeylərdən biri də şər böhtandır. Kimisə şərləmək. Və anaya qarşı olan şər böhtanı isə Allah məncə heç bir zaman bağışlamaz. Mən bəlkə də siz inanmırsınız. Allah bilir ki, mən düz danışıram. Mən sənə inanıram. Mən sadəcə olaraq sənin anana baxanda, mən burada istəmirəm ki, bir ailə dağılsın, məhv olsun. Mən sənin anana baxanda, ananın görkəminə baxanda, ananın vücuduna baxanda, hətta yanında belə oturanda ağlıma belə gələ bilmirəm ki, o gedər hansısa, bax bu siz dediyiniz hərəkətləri edər. Bir insanın üzünə, gözünə baxanda, simasına baxanda zaten hər şey bəlli olur o adamla.
Sən necə ananın artıq əski hərəkət edən bir insan kimi qələmə vermək və bunu milyonların gözünün qarşısında belə sərgiləmək nə dərəcədə düzgündür? Bax, bunu necə eləyə bilərik biz? Niyə? Niyə bu qadına qarşı qəddarlaşmışıq? Lap, niyə bu qadını biz əzməyə çalışırıq? Niyə? Səbəb nədir? Siz balalarsınız. Siz niyə bu ata ilə ananın konfliktində iştirak edirsiniz? Niyə? Nədir problem? Sən övlaqsan. O iştirakda istifadə edir. Bəlkə kimsə provokasiyonda ki, qızışdırır. Ana imkan vermək. Demişim, qaynanam eşitsin, efirə qoşulsunuz. Ana imkan ver, ana babalar hər gün axşam doldurur. Ziyan vurur, bilirəm, əlaqası var. Mən bedirəz adam. Ana imkan verməyəcək. Yox, bax, Səidə, bax, hal-hazırda sizin ananız nə qədər əziyyət çəkib? Əziyyət çəkib deyəndə bacıma görə, mən bir qırağda qalmışam dünən dediyim kimi. Hara gedib, onunla gedib, nə yedizdirim, ona yedizdirim. Bəlkə sən qısqandığından eləyirsən bunların hamısını. Mən? Qısqanmı, qısas alır anasını. Anandan qısas mı alırsan? Övlad anasından qısas ala bilər. Övlad dünən anasını, Səidə xanım, bax, övlad dünən anasını diz üstə çöktürüb, yerə yıxılanda belə yaxın getmədirsə, deməli qısas ala bilər. Bilirsən qızım, mən istəmirəm sizin ailəniz dağılsın. Yazıqdır bu qadın. Yazıqdır bu qadın. Sən də yazıqsan. O da yazıqdır. Hər biriniz başqa nə lazımdırsa biz ona kömək eləyək. Yetər ki, ailəniz dağılmasın. Xahiş eləyirəm. Mən sənin atana dünəndən baxıram. 14 yaşım var. Siz fikirləşin. Mən bayaqdan izləyirəm sizin fikirlərinizi. Allah sizi saxlasın. Valideynlər arasında siz topa bənziyirsiniz. Sanki ata durub bir tərəfdə, onların arasında olan konfliktin qurbanlarısınız. Bəli. Sizi məcbur edirlər, bura təhrik edirlər sizə. Amma bir gün gələcək, bunu həyat sizin də başınıza gələcək. Bunlar valideyndilər. Allah Quran-ı Kərimdə yeganə bir ayə valideynlər haqqında buyurub. Ümumi atanı haqqında buyurub. Amma atanalardan ən üstünü də anadır ya. Ananın ağı tutar sizi. İnanın ki, beyişt anaların qədəmi arxasındadır. Əgər fikirləşin, bayaq mən famil qardaşıma deyirəm ki, əgər çox yuxarıdan gedirsənsə, xanım əgər süpürgəçilik etmək üçün, hansısa bir evi təmizləmək üçün özünü reklam edirsə, o qəhrəmandır. O şəxsiyyətdir özünə görə. Demək, sən ona yay durmamışsan, sən ona çörək verməmişsən ki, o artıq çarvadarlıq eləyib, kiminsə evində çörək qazanmağa da... Ona əxlaqsız adı qoymaq olmaz. Bayaq Zahir bəy dedi, insanın o zahiri görünüşündən hansı yuvanın quşu olduğunu yaxşı bilir. Hətta biz cənazə namazı qılanda da bir kəlam var namaz qılanda. Deyir ilahi, biz bu bəndəni çox təriflədik. Amma Allahu ələmu minni. Allahım, biz təriflədik bunu. Bizim borcumuzdur bunu demək. Amma sən bunu hansı yuvanın quşu olduğunu sən yaxşı bilirsən. Bəli, qərarı sən verəcəksin. Bəli, qərarı Allah verəcək. Böhtan demək çox böyük günahdır. Qızım, bax, böhtan, mən demirəm, ola bilərsiniz. Bax, famil, sən keç ora zəhmət olmasa, xanım yanda eləş. Səidə can, bax, qızım, mən başa düşürəm, diqqətsiz qalmaq pisdir. İllah da valideyn tərəfindən diqqətsiz qalmaq çox pisdir. Adam qəribə bir qısqançlıq olur içərisində. Niyə məhz ona, mənə yox? Bəs yaxşı, sənə bu qədər eləyibsə, sən niyə mamanı qucaqlamadın dünə? Axı səni o qədər sevib, hər zaman sənə baxıb, hər zaman səni əzizləyibsə, bəs sən niyə qucaqlamadın dünə? Kiçik olur. Verdiyi həcətlərdən bezmişəm. Əzbərləmə bu sözləri, quzum. O bilmir, o onu deyəcək, onu təkrarlayacaq. O bağlıdır bu iki adama. Zahir bəy, bu iki adamın mövqeyi dəyişsə, o da dəyişiləcək. Allah sizi ölənlərcə rəhmət eləsin, Zahir bəy. Nə yaxşı dediniz? Deyir ki, o evlatlar ikisi də öyrədilib, düzdür. 6 ildir soruş özündən, hər ikisindən də heç birinə nə zəng vurmamışam.
Ay qardaşım, 6 ildə bir madalmet verəmsən. Fahmi, mən dünəndən sənə baxıram. 6 ildə maraqlanmamsan, 6 ildə bir madalmet verməmsən, bu qadın telefonu paylamadı ki, ay zaman mən işləmək istəyirəm. Ailəmi dolandırmaq istəyirəm. 2 dənə qız uşağına buraxmışam başla başına. 10 gün gedir həbs etmək üstünü verirsən, alimətə vermək üstünü verirsən. Məlim, telefonu qoyaq, deyir ki, öyrədilib. 6 ildə bu. Sən bir nəticəni danırsan. Ay qardaş, Fahmi, səbəb lazımdır. Mən sənə bir şey deyim. Mənim qızım çox vaxt, məsələn, deyək, nənəsi ilə qalır, əylənirlər, orada yaşayırlar. Arada bir də evə də gəlib gedir. Yəni, çox ünsiyyətimiz daha çox olmur da mənim işimdən dolayı falan. Yəni, səni inandırım ki, o boyda şeyin qabağında, o boyda xidmətin, o boyda sevginin qabağında məni görəndə onların hamısının üstünə xətt çəkir. Yəni, ata başqa şeydir bir qız övladı üçün. Bunu sən özün çox yaxşı bilirsən. Xanım həmişə evdə bir ata istəyir, dayaq istəyir, arxa istəyir. Mən dünəndən sənin gözlərinin nə qədər dolub boşaldığını görmüşəm. Mən dünəndən fikir verirəm ki, sən nə qədər qəlbi kövrək, nə qədər humanist bir adamsan. Sən pis adam deyilsən, sən yaxşı adamsan. Sən yaxşı adamsan, sadəcə olaraq yaxşı ailə başçısı ola bilmədin, tutmadı, alınmadı. Amma yaxşı insansan və sənin övladların da yazıqdır. Mən istəyərdim ki, bu ailə dağılmasın. İnanın ki, bəlkə mən bu verilişin hamısını sizə həsr etməyə hazıram. Yetər ki, ailəniz dağılmasın. Bax, bu çox qızıldan qiymətli bir vaxtdır. Nə lazımdırsa edək, dəstək olaq. Sağ ol, bəy. Valla, qəbul eləyə bilməm. Ona görə qəbul et, bax, 30 günü deyirəm, saat 1 idi. Mən evladım nəzəm. Sən onu sübut eləyə bildinmi ki, o mesajı kim yazıb? Xeyr. Zahir bəy, valla, nəyə deyirsiniz mən and içim? Keşkə mənim, onda qolum... Mən onu öz telefonuma götürüb yox, bax, götürüb. anında indi gəl belə danışaq da. Mən sizə dünən burada dedim. Bax, gəl belə danışaq da. Dünən orada tamaşaçıların da rəyi vardı. Nəsə fikir söyləyir. Mikrofonu götürün, gör, nə demək istəyirdiniz? Qızdan götür mikrofonu. Qızı götür. Nə söylürdünüz? Yox, yəni bilirsiniz necədir? Gördün nömrəni, lap mən evladımın telefonda nəsə bir səhv bir şey görsəm, həmən dəqiqə o nömrəni yığaram. Ki görür, həmən kimsən? Dəqiqə, sən kimsən? Həmən dəqiqə, heç kimsən demərəm, qulağıma tutaram ki, görüm qadın səsdə və ya kişisi. Hanım, onu da elədim də, onu da elədim. Gördü ki, səs, qadın səsi dör, telefonda yanıb gözləyir. Deyirəm, kimsən cavab ver mənə. Aparardın o nömrəni, həmən o baxseldimi, narmabaldımı, verəydin ora, deyirdin bu nömrəni tapdın. Amma bu mamana gələn mesaj deyildi də. Ola bilər də, səhv ola bilməz. Səhv ola, anandan ona mesaj gedir. Anandan gedib ona mesaj. Anandan xeyr, mən yazacağım. Kimdir yazan? Deyir ki, görüntülü danışmaq. Mən edim ki, görüntülü danışmaq. Belə aidi yıldım. Aha, bir saniyə, qızımız danışır hamısını. Səsimiz varmı burada? Danış, aha. WhatsApp-la deyir ki, gəl görüntülü danışaq. Mən dedim, görüntülü danışmayaq. Sadə zəng yıldım. Bəli, sadə zəng WhatsApp-la. Ananın mesajına gələn mesaja cavab olaraq dedim, deyil? Maciyələrə getmişəm və heç bir nəticə görməmişəm. Vədə xallud nə birim, nəfid ki? Ağzınızı yığın başınıza. Sən iki yuvabı dağıdıb gəlib kiminsə qavlarını restoranda yığırsan. Bu sağ lazımdır qızım. Barışıq şansımız var mı? Üç evladım var, onlara xatirlə barışırım, amma bir şərtlə. Sil başdan demək kolay, unutmaq zor. Bu həyat hər zaman bildiyini okuyor. Taşıyoruz ve hayat. Hiç mi yüreğin sızlamadı o yere yıkılanda? Hayır. Hiç. Hanım,
səninlə içində bir peşmanlıq varmı anana qarşı, yoxsa yoxdur? Ya bu qədər qəddar ola bilməzsən sən. Heç vaxt. Heç vaxt ola bilməz ki, insan bu qədər qəddar olsun. Bax, burada bir Xalidə xanım var. Onun övladları Türkmənistandadır. Mikrofonu ötürün, zəhmət olmasa Xalidə xanıma. Qızım, ver, qabaqda oturubdur. Xalidə xanımın 3 balası Türkmənistandadır. Elə deyilmi Xalidə xanım? Həsrətlə onların yolunu gözləyir. Və gəlib bura ki, heç olmasa balalarının görə bilsin. Zahir müəllim, mən Səidə xanıma Hə, Xalidə xanım, var. Üzr istəyirəm, indi gələcəksə, zəhmət olmasa. Bax, bala həsrəti necədir? Sənin balan belə bir hərəkət eləsə, sənə necə təsir eləyər? Nə biləm, valla. ...18-19 yaşında... ...onu buradan Türkmenistan'a... ...ərə verirlər demeyek. Ərə getmedi. Sattılar. Yuxumda görürüm, il. Yuxumda görürüm. Həmişə yuxuma girir. Bir kızı ve iki oğul övladı hal-hazırda Türkmenistan'da kalır. Bax, sen deyirsən ki... Anam mənə, ona elədi, mənə eləmədi, ona görə bütün bunların hamısı baş verib də, mən belə başa düşdüm. Hə, Səidə? Mən çox şey açıb danışmaq istəmirəm burada, Səidə. Səidə, mən çox şey açıb burada danışmaq istəmirəm. Sənin sabahın və sənin də gələcəyin var. Bax, anana bu qədər əziyyət vermək haqsızlıqdır. Haqsızlıqdır. Tanımayan, bilməyən bir adam aşkım mesaj yazır. Sən götürəcəksin, kimdir? O da yazır ki, gəl görüntülü danışaq. Sən də yığmırsan. Və sonra deyir, tanımadın. Səhv düşə bilməzmi bu adam? Niyə bu adam sənin ananın aşnası olmalıdır, sevgilisi olmalıdır? Niyə? Niyə belə düşünürük ki biz? Hə? Niyə anan haqqında belə aşağılayıcı bir düşüncədəsən? Niyə görə düşünürsən ki, sənin anan olan bir qadın bu addım ata bilər? Niyə? Kim vadar eləyir səni? Mənə bax. Kim? Bəs niyə belə düşüncədəsən anana qarşı? Nə yaradı? Şey, atası bulaşır. Nə yaradı? Atası öyrədir. Başqa heç kəs yox. Demişəm, deyəcəm, atası öyrədir. Gəl, haqsızlıq eləməyə. Onun atası heç yanında yox idi. Onlar sənə qarşı belə düşüncədə olanda. Niyə? Düzdür mü? Yaxşı, belə bir olan, belə bir psixoloji durumda, belə bir vəziyyətdə olan bir qız, qız uşağı özdə. Heç anasıyla bir diyaloğu ünsiyyətən nə baxsa meyil göstərdi mi? Soruşdun mu anana ki, ayana, niyə mənə belə münasibət göstərirsən, bacıma bir başqa münasibət göstərirsən, niyə mənə olan münasibət məhz belədir, bacıma olan münasibət başqa cürdür? Bunları bir ananla danışdın mı, bölüşdün mü, belə bir zaman oldu mu? Belə bir söhbət oldu mu, ünsiyyət oldu mu? Oldu mu ananla sənin aranda? Mikrofonu. Oldu. Yaxşı, zəhmət olmasa bir açıqla görüm, nə olub? Məsələn, söhbət necə olur? Soruşmuşam, soruşan kimdə... Möhkəm danış, zəhmət olmasa. Soruşmuşam, soruşan kimdə kəs səsi ver, danışma. Anam mı deyil? Qulaq asmaq istəmirəm. Qulaq asmaq istəmirəm sənə? Hı. Hər zaman belə olur, elə mi? Bəli. Sən balalarını sevirsən mi? Zahir müəllim, mən balalarımı sevməsəydim, mən burada nə gəzirdim? Mən 4 gündə göz yaşındam, evdə yeməyi içməyəmə, yiyib... Var, hər şey. Anam 4 gündə buradan gedir, bütün 4-5 dəv sumka ilə gəlir gəlimdə. Özü də desədim ki, mama, nənə sumka göndərəndə lənçirəm. Bəs yaxşı, bu pisdirsə niyə sizin üçün mücadilə aparır? Mamam sumka göndərəndə... Nənə... O pisdirsə niyə sizin üçün məktublar yazıb ki, iki balam var, özüm varam, yoldaşım mənə aliment ödəmir, qurban olun balama kömək eləyin, mənə kömək eləyin, şəraitim yoxdur. Pisdirsə niyə sizi yedəyində saxladı bugünə qədər? Niyə görə bugünə qədər bu qadın pisdirsə, niyə sizin üçün mübarizə aparır? Pisdirsə, niyə gedib küçələrdə qabları yuyur, işləyir, əziyyət çəkir? Pisdirsə, niyə səni bugünə qədər saxladı, böyütdü? Atardı çölə, pis idisə, tulluyardı bir uşaq evinə, deyərdi, get səni dövlət saxlasın, mən saxlaya bilmirəm. Pis olan ana, bax, Elvin anı, Elvin, Elvinin valideynlərindən xəbərin varmı sən? Yoxdur, heç birisini bilmirsən, hardadılar. Deyil mi? Mikrofonu ötürün, ona zəhmət olmasa. Götür mikrofonu, Elvin. Xəbərin var mı bugünə qədər övladın? Xeyr, heç birindən. Gözümü açanda ancaq məktəblərdə olmuşam. Harada? 2 saylı 4-dən uşaq evində olmuşam.
Yeni Günəşlidə. Anadan olandan elə oradasan da. Bəli. Ağlın kəsəndən oradasan. Bəli. Ondan sonra elə bir böyüdüm, yaşa boya çatdım. Göndərdilər bizi İhtisaliyyə, Suraxanıya. Oradan oxudum, ora bağlandı, göndərdilər. Dur, gəl bura. Uşaq evində böyüyüb, bax. İstəməyən valideyn belə eləyir, Səidə xanım. İstəməyən valideyn elə eləyir. İstəməyən valideyn... Əyləş burada. Uşaq evində böyüdü. Az olubdu, bax, burada Nazilə'yə bax. Nazilənin anasının əlindən zorla alıblar. Mən özür istəyirəm, Sevinç, mən bugün bütün kameraların qabağından keçdim. Yəni, bunu sənin ayağına yazmayaq, bunu mənim ayağıma yazaq. Baxın, Nazilə uşaq evində böyüyübdü. Nazilə, bir el dilində bir söz var, amma onu burada səsləndirməsəm, nəyin zülümünü çəkmək. O zülümü çəkə-çəkə böyüyübdü. Nazilənin zorla anasının əlindən alıb, aparıb atıblar uşaq evinə. Nazilənin atası indi oturub yanında və Nazilə onları bağrına basmaqdan ötürü neçə gündür bura gəlib gedir ağlayır. Heç üzünü görmədiyi valideynlərini. Sənə ayıb deyilmi sən? Səni böyüdüb bu yaşa gətirib çatdıran, 6 ildən neçə yaşım var, 14 ildir sənin üçün əziyyət çəkən bir qadını dünən burada yıxılır, sən onun üstünə qaçmırsan. Hə? Sənə ayıb deyilmi qızım? Olarmı bəs belə? Hə, Səidə xanım? Bizim valideynlərimiz bizi döymüyüb mü? Vurmuyub mu? Bizim valideynlərimiz hər zaman bizim istədiyimizi mi eləyibdi? Hə, Səidə xanım? Bizim valideynlərimiz sən düşünürsən ki, biz yağbal içində mi böyüdük? Biz müharibə şəraitindən çıxıb gələndə qalmağa belə yuvamız da yox idi. Mən necə valideynimlə yemək, içmək, gözəl göyümlər tələb eləyə bilərdim, hə? Amma mən görürdüm ki, kimlər necə geyinir, keçinir, yeyir, içir, əla şəraitlərini görürdük biz. Hə, qızım? Heç mi sızlamadı ürəyə? Heç mi yanmadı? Sözə deyim, mən evladımı. Olmaz axı belə bu. Bu sözü işdən şeylər durur. Mən evladımın ötü canını verərəm. Amma istəmərəm. Mikrofona danışın. Mənim evladıma kimsə nəsə atıb. Bəs niyə 6 il gəlib qapını döymədin sən? Bəs o 6 il qapını niyə gəlib döymədin? Zahir bəy gəldim, vallaha mənə dedi ki, başqa rayondayam. Məni qoymadı, yaşlanamla gəldim, tək gəldim. Yerini demədi. Amma sənin balaların idi da, hər dəfə gedərdin. Zahir bəy gəlirdi. Dağıtma ailəni, nə olar, birləşin. Yerini demirdi. Zahir bəy. Səidə xanım. Mümkündür. Yox, bir neçə nəfərin kalfı. Sən indi niyə ağlayırsan? Məllim, başa düşürəm. Bir saniyə, sən indi niyə ağlayırsan? 6 il uşağımdan örtə ağladım. Hər gecə ağladım. İki aydır mənə uşağımıza mənə həsət qoyma, ağlamı da. Zülmü çəkən mənəm, o deyil. Sual verdim, Zahir bəy. Evimizə gələndə sual verdim ki, ona. Hansı ki, Arzu xanımın qızımı evimə götürüb gələndə. Sual verdim ona. Məni bir il türmə, apardınız, türməyə saldınız. Bu qisası niyə alırsınız o qadınla? Qisası almadı. O salmadı ya, sənin ödəmədiyin alimentlərə görə qanun qarşısında getmirsən. Mən ona sual verdim ki, 6 ildə mənim uşağımı göstərməmisən. İndi necədir mən 6 dəqiqə o uşağı sənə göstərməyim. Bax, bəs o sualı ona verdi. Bəs yaxşı, gözün yaxşı. Deyək ki, övladın oradaydı da, o qapıdaydı, hə? Nə olardı? Gətirərdin, zəmbili qoyub ora gedərdin. Qoy onlar qapını açardı. Zahir bəy, yerim bilmirdin. Necə yəni yerinizi demirdi? Hardan da hər gün bir yerə daşınırdınız siz? Zahir bəy, bir həftə 4 əzizdən bir evdən çıxıbdı. Yox, bəs sən axırınızı sor atanı necə tapdınız bəs? Sonra mən zəng elədim. Gecə saat 1-də evdə tək qoyub, bizi çıxıb getmişdi. Ona qədər atan nömrəsini bilirdin də? Və ona qədər niyə yığmırdın? Yəni, axırıncı məqamda yığdım. Mən zor durumda qaldım axı. Gecə saat 1-də mən tək qalmışam evdə başımdan. Nə bilim, başımıza nə oyun gələr? Nə olsun ki, qapını bağlı otur, yekə qızsan, sənə nə ola bilərdi ki? Axıra qədər tək oturum. Atamı çağırmalıydım ya, yox, bilməni niyə çıxan lazım idi. Saat 1-də bunlarda yenə bunlar dolu, ve xanımda da olmuyor telefon. Kimdə olub? Xanım özündə orada. Demək ki, gecə saat 1-də də telefon səndə olub, tamam, amma da olmuyor. Xəzəkan telefonuna zəng eləmişəm. Xəzəyin telefonuna zəng eləmişəm. Evdə xəzəyin var, xəzəka var. Siz niyə narahatsınız ki, ananda da işləyir? Xəzək işləməyə getməmişdir. Hara getmişdir? İşləmək gün dolaşmışdır. Anan hara getmişdir? Həmin gün 3 dənə qadını getirdi, üstümüzə dolaşdır. Mənə demədiklər söz qalma, dolaşdır. Nə üstə? Nə üstə deyir, mən burdan köçmək istəyirəm, sən niyə köçmürsən, atama verməyəcəm, nə inəməyəcəm? Bir də xahiş edirəm, soruşun, anası bizdən kətdən çıxanda mənim evladıma nə deyim? Bir də, orada gələcək,
Dedim o sözləri. Mənə belə böhtən atı, mən ki, ona ər demək olarsa, ailə demək olarsa, ona susurlarla sən bir aydır bacımın evində ağaca bədə gizlənirsən ha. Qoy desin, Elnarə, məcburam bunu deməyə, mən üzrə, mənə and vermişdim, verişim adımı çəkməyəsən. Deyəcəm ona Elnarə, qurbansın, sənə böyük hürmətin var, Tövfiq əminin, Tövfiq dayının qızı. Eşidirsən, məni görürsən bəlkə də. Kimdir Elnarə? Bu adam, kimdir? Bu adam subay vaxtında həmin Elnaranı istəyir. Sizə mən deyim, Zahir müəllim. Qurban olam sizə, subut eləyim, mən axı bilirəm, ölüm qabağısa. Sən hər ağzına gələni danışma gina, sən gəlib başı onun ördə oynasalar, subut eləyərlər sənə. O adam, bu adam mənə uşağımı qaçırdandan sonra mənə zəng vurub, şəxsin mənim özümə zəng vurub, mən işdə olarsa, mən üç uşağımı götürüb, aparıb, şəxsi vəsiqəsi götürüb, gedəyib, əyinbaş alıram sizə. O mənə nə qaçırdı, çay bundan qabağa söhbəti eləyib, qaçırdı. Üstəlik mən anama demişəm, ana. Gəlin gedən ucadı tək etməyə qorxmuşam. Kim onu tutdurmuşam deyə 10 sütü köpüyü tutublar. Bir il bir alimentə görə. Sən başqa-başqa adamların adını burada niyə hallandırırsan? Axı mənə bu sizin ailə məsələnizə aidiyyəti olmayan adamların adını burada niyə hallandırırsan? Bu niyə o da gizlənir Ağcabədə çay? Niyə gizlənir? Niyə bibimin evi də orada? Böhtəni görməndə bilmirəm. Başının evinə gedib də. Bibimin evinə gəzməyə gedə bilmirəm. Zaur bəy biz niyə gedib bura? Niyə orada gizlənir? Getmir be. Zaur müəllim. O kətdə, ona kəndə deyiblər ki, Bərdüçə kəndində, sən kəndə gələ bilməzsən. Mən kəndə harasa gedəndə səndən icazə almalıyam bəy. Niyə? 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 Deyim niyə? De. Həmin ki, Elnaranı istəyib bu qız, dayısı qızın subaylığında. Mənə deyirsən, uşağımı qaçırmışam. WhatsApp-da var, batçı yazıb ona WhatsApp-da. Aynur Balduzun. Zor eləmişəm. Telefonu sabah gətirirəm, göstərirəm. Niyə gedirsən deyirsən? Mən sənə başqa şey soruşuram, sən mənə başqa şey danışırsan. Kim niyə gedir? Bayaq nəyə cavab verməliydin? Mən onu soruşuram səndən. Bu adam niyə gedir bunun evinə? Kəndə deyib, mən gedə bilmərəm, Elnur mənə asacaq, öldürəcək. Niyə? Niyə? Bu cəhə deyib ki, mən uşaqları qaçırdım, zor elədim, yaxşı elədim. Aha. Mən Elnurə ilə evlənəcəm, iki balama görə. Öz ailəsi. Hər ağzına gələn danışma, ondan ötə adamı bilsən nə günə qoyar. Kəndə huzum elədilər, Elnara ilə, Elnara yoldaşı. Həmin insanı üç evladı var. İkisi də bunu ondan böhtən atmasın, ondan ötə. Əndiqə xanım düz deyir, sən mənə qız vaxtı istəmirsən, falan bil. Əndiqə haradan belə də sən mənə istədiyi ver. Demək, demirsən ki, bu xanım düz deyir, hamı bunun üstünə getdi. İndi bu dəqiq iki aydır bu bacının evində, Ağcabədə gizlənir. Kəndə getmir. Hardan iki aydır? Sən bir həftədə öyrə kətdən bura gəldiyin. Niyə yalan danışırsan? Yalan danışan insan, Quran oxuyan insan. Quran... Gecələrə getmişəm və heç bir nəticə görməmişəm. Qarda xallıq nə birim nə bit ki? Kimdi bu kadın? Kimdi bu kadın? Uşaqlar kimdi bu kadın? Kimdi o kadın? Niye el eləyir? Aha. Mənə bax. Bax gözəlim, ürəyim.
Mən sizi başa düşürəm. Bu dəqiqə psixoloqumuz da yəqin məndən razılaşar. Bu dəqiqə sizin ailəni zorla bir-birinə yapışdırmaq mümkün deyil. Stres yaşamısınız, gərginlik yaşamısınız. Amma bax, bugün bir şeyə ehtiyacınız varmı? Yəni bir məktəbli ləvazimatına mı deyək, nəyəsə mi deyək, bir geyim keçirmə mi deyək, ha gözəlim? Varmı? Hamısı varınızdır mı? Ha? Nə ehtiyacın var? Söylə görüm, nə istəyir ürəyin? Yalan demə. O musiqiçi də xoşunmu gəlmişdi sənin? Xeyr. Sən ölməyəsən. İnsandır da, ola bilər xoşu gəlsin də, fanatlıq eləsən. Nə var ki burada? Lap yazıb-yazıb. O eyib deyil ki, hər bir insanı sevməsən. Mən Türkən Şurayı sevirdim. Ürəyim də gedirdi, axır getdim evlərinə də çıxdım. Burada nə var ki? Siz də bir musiqiçiyə pərəstiş eləyə bilərsiniz. Siz də bir adamı sevə bilərsiniz qəlbinizdə. Yəni, elə bir yaşa gəlirlər ki, hisslərin çuğlayan vaxtıdır, yaş dönəmidir. Buna normal baxmaq lazımdır. Buna niyə belə vəhşi kimi düşməliyirsən? Ay, bu qız ona filan şey yazıb. Nə olsun, yazıb-yazıb da uşaqdır. Əslində, niyə yazmısan, nədən yazdın? Belə eləməklə biz onu ona təhrik eləyirik. Sanki bu qadağan olunmuş bir sahə kimi, onu ona bir sanki biz belə məcbur eləyirik ki, bu bunu gizlin eləsin, daldada eləsin. Əksinə, valideyn övladla dost olmalıdır. İnsandır da, 14 yaşında, 15 yaşında oğlan da sevgi hissləri olur, qızların da sevgi hissləri olur. Sevə də bilər, platonik də sevə bilər, belə də sevə bilər. Niyə biz ona, buna bax, 14 yaşında qız gör nə yazıb, anlatmaq lazımdır. Bəli, gələcəkdə bu psixoloji baskılar, əlbəttə, yeni yetməni yaşlarında, yerkən gənclik yaşlarında reallaşmamış arzulara, gerçəklər üçün arzulara əlbəttə gətirib çıxardır. Sonra əksinə, onunla valideyn oturmalıdır, başa salmalıdır. Valideyn o yaşda yazmayıbdır mesaj. Göz sevgisi olmayıbdı. Niyə biz buna belə sənin oğlanların var, böyük oğlun var, maşallah, neçə yaşı var? Zahir bəy, vallahi belə, nə ki, böyük, o 7 yaşında oğlunla belə yazışır. Dostları var, çevrəsi var. Yox, yaxşı başlayıbdı. Yox, bu normaldır. Vallahi bu normaldır, vallahi normaldır. Səs atır, səs danışır, səs... Bilirsiniz, Əkmər mənim, yaş dövrü xüsusiyyətlərinin uyğun, həmin o dediyimiz yaşda yenitməli yaş dövrü xüsusiyyətlərdir. Xüsusən böhranlı yaş dövrüdür. Amma mən düşünürəm ki, ananıza, bilirsiniz, burada yalandan gəlin bir-birimizi qucaqlayaq, öpək, bağrımıza basaq, çölə çıxanda yenə bir-birimizi qıra-qıra gedək, belə şey mənə lazım deyil. Amma ananıza bir şans verin. Heç kim günahsız deyil bu həyatda. Hamımızın səhvimiz var. Hamımız səhv eləyə bilərik. Mən də səhv eləyirəm. Bəlkə mən sizdən də daha çox səhv eləyirəm. Hamının səhvi var. Heç kim... Zaur aparıcıdır deyə düşünmüyün ki, Zaur görəsən günahsızdır burada oturur. Xeyr. Bax. Ona görə də mən demirəm bu dəqiqə barışın, gedin ananızın yanında oturun, ananız sizlə bərabər bir ailə ortamına gəlin. Yox. Amma bir-birinizlə düşmən olmayın. Bağlarınızı qopartmayın. Gedin, gəlin, ünsiyyət saxlayın. Ünsiyyət saxladıqca anlayacaqsınız bir-birinizi. Danışdıqca, paylaşdıqca anlayacaqsınız. Nə ehtiyacınız olursa buradayıq, varıq. Dövlətimiz də var, biz də varıq. Biz özəl qurum olaraq dövlət hər zaman sizin yanınızdadır zaten. Bunu deməyə gərək yoxdur. Amma yenə də... Digər anəyə, bacıya, xalaya, bibəyə yox. Sizin çalışın, bax, sən yetkin bir qızsan, sən çalış, anlad ona. İndi qoy o səndən öyrənsin. Nə olar ki, burada nə var ki? İndi sən ananı öyrən. Yaxşı mı? Deyə, Nazilə oturub burada. Nazilə, necə sən ürəyəm? Nazilə mənə deyir ki, qardaşım deyib ki, ananla səni başqa yerdə görüşərsiz. Qoy anan bura gəlməsin, narahat olmasın, hə? Mənə bunu deyirdin sən. Mənə deyiblər ki, anam bir dişə görüşmək istəmir. Gəlmək istəmir burada. Sadəcə evi vasitəsini görüşmək istəmir də, başqa yerdə istəyir görüşməyəm, qardaşım da o da. Sənə kim deyib bunu, sənə bunu kim deyib? Xəyam deyib, xəyamı öldürəcəm, mənə xəyam. Nə? Heç elə şey yoxdur, nasıl bura gələcək? Əksən. Heç elə şey yoxdur. Anası qona çağırsın, nə bilim, papası qona çağırsın. Ananın ayağına getmək... Böyük şərəfdir. O şərəfdir. Amma bu tamam başqa bir məqamdır. Bu tamam başqa bir məqamdır. Mən doğrudan da çox insanlar olub sənin həyatında. Yəni ki, dəstək olan, kömək olan Xəyyama da xüsusi təşəkkürümü bildirəm. Sağ olsun. Burada da oradan onu göstərin. Bir oradan görsənsin onu, kameralarda da göstərin. Çəkin onu da. Öpürəm səni, bağrıma basıram əzizim. Sən dəyərli bir oğulsan. Eşq olsun sənə. Eşq olsun sənə. Bir şəhid qardaşı. Eşq olsun. Qardaşı bu torpaq yolunda canını vermiş bir insandır. Təşəkkür edirik ona.
Nazilə bir gələn var e. Kim bilməm kimdə. Bir gələn var e. Ha? Nədir yerdən yerdən başladınız? Dayısı, əmisi, xalası, bibis. Anasını gözləyirik biz. Biz anasını gözləyirik o öz yerində. Amma indi kim gələcək görün? Mən bugün bütün kameraların qabağından keçmişəm. O tərəfə, bu tərəfə. Aləmi qatmışam. Reality show-dur da, əzizim. Burada nə var ki? Kameralar da görsənə bilər, o da görsənə bilər. Deyə hamısı buradadırlar da. Və bizi kim çəkir? Bizi bunlar çəkir də. Gəl bura görüm, Röşən. Gəl bura, qardaş. Gəl qabağa. Və bizi kamera çəkir də. Bəs bizi bunlar çəkir də. Burada nə var ki? Bütün dünya bilir ki, bizi kameralar çəkir. Deyə biri oradadır, biri buradadır. Və bizi kim çəkib sizə göstərir? Nə olar? Onlar da görsənməlidirlər də. Əlbəttə. Lap düşəndə nə olar ki? Nə var ki burada? Nə böyük problemdir? Televiziyanın ən böyük qaydası qaydasızlıqdır. Ya Allah deyə açaqmı qapımızı? Görə kimdir gələn? Bu yaşımın kibirini düzdür, heç birini görməmişəm. Anan da mı görmədin heç vaxt? Heç birini. Atan da heç vaxt görmədin? Heç birini. Ana adın varmı sənətdə heç olmasa? Xeyr. Ata adın da yoxdur. X-dir. X-i də X-i. Bəli. Yox, atan adı X-dir, ananın adı da yoxdur. Ana adı da yoxdur. Arxivində də mi yoxdur X-i? Heç birini. Doğum evində, yəni körpələr evində buna bir ad qoyular, verilən təhvi təslim aktında. Bax, 40 ildən sonra Allah Taala belə bir qapı açıb. İndi biz hələ o analizlərdə eləyəcəyik ya, o öz yerində. Amma mən nədənsə inanıram ki, bu elə budur. Hə? Bir emosional yaxınlaşma var zəhər. Bəli. Və 40 ildən sonra Allah belə bir qapı açıb. 35-37 ildən sonra. Allah bu qapını sənin üçün də açar. Yəni, inşallah, hər şey Allahın əlində. Heydər Əliyev Fondu tərəfindən sizə mənzil verilibdir. Bəli, bəli. Eviniz var. Bəli. Biz bir də xüsusi təşəkkürümüzü bildiririk. Dəyərli Mehriban xanıma, ölkəmizin birinci vitse-prezidentinə, birinci xanımına. Bax, bu internat evində böyüyən uşaqların, ataları, anaları atıb getmiş uşaqların, valideynləri imtina etmiş övladlar böyüdükdən sonra bir neçə il bundan əvvəl belə bir narahatlığımız vardı. Mən 9 ildir ki, belə layihəni aparıram.
və belə böyük bir narahatlığımız vardı ki, ilahi, bunlar bitirdikdən sonra harada yaşayacaqlar, necə yaşayacaqlar, necə olacaq? Şükür Allaha, onlar üçün də indi zaman-zaman bunların hamısı üçün bu evlər tikilir, təhvil verilir, bir-bir. Bir cütlük. Bəli, hər ikisinin evi var idi. İndi yox, bu da... Hətta bizim bir üç bacı var idi, Göyçayda çəkdiyimiz üç bacı, Ağdaşıdır yoxsa Göyçayda. Onlar gepatit xəstəliyinə də bir otaqlı gepatit xəstəliyinə müalicə üçün bizə müraciət eləmişdi, amma siz körpə evində böyüdü, sonra o zəngələnə çıxdı olan qohum valideynləri. Bəli, bəli, bəli. Mənə gəl ki, bu da bir şey. Yəni həmin o üç bacının üçünə də ev verilib. Bir ailədən üç qızdır. Hər birinə bir otaqlı bir ev verilibdir. Ayrı-ayrılıqda, bəli. Yəni biz xüsusi təşəkkürümüzü bildirməliyik. Yəni bunu bildirməsək belə doğru deyil. Həqiqətən də haqqı demək lazımdır. Yəni biz göz qarşısındadır ya. Bunu necə deməmək olmaz? Necə din adamın dilini bilməsi? Nomunədir, göz qabağında özü etiraf edir ki, mən ev veribdir tərəfə. Evin amma evi boşdur da. Tək yaşayır da, evlənmək istəyir. O məqsədlə gəlib studiyamızı. İnşallah. Doğal haqqı. Həcim, məncə xeyir duasını ver, başlayaq bu işə. İnşallah biz böyük məmuniyyətlə qardaşımız elə bir gözaltısı var. Bir gözaltısı var, amma nə dərəcədə razılıq olar, olmaz deyə bilmirik. Zahar bəyə qapı elçi getsə düzələr. Hə? Zahar bəyə qapı elçi getsə düzələr inşallah. İnşallah. Amma o ki həyatda, Zahar bəy, o keşməkeşləri görən insan təbii ki, ailəni möhkəm saxlayacaq və Allah buna övlad verərsə, övladların da qədrini biləcək. İnşallah. Çünki insan həyatda baş verən hadisələrdən nəticə çıxardır. Əlbəttə. Hər bir hadisə insanı, məsələn, bir də görsən ki, bir qarşında çox böyük bir imtihan problemi gəlir və başlayırsan hüzünlü olmağa, kədərli olmağa, narahat olmağa. Müdriklər deyirlər ki, bu səndən, bu sınaqdan keçəcəksən, bu sənə çox şey öyrədəcək. Həyat bir insan üçün ibrətdir. Peyğəmbər əleyhissalamın hədisi vardır. Dünya həmişə düz yolu olmur. Əlbəttə. Hərdən sağa, sola. Əlbəttə. Bəzi insanlar var, heyrislər düz getsinlər. Düz gedəndə toxuşa bilirsən. Bəzi insanlar da var ki, eləcə sola gedir. Hərdən lazım olanda sağa, sola getmək lazım. Nə mənada? Orada pis maniyələrdən keçmək üçün. Bəli, bu da həyatın çətinliklərini sınaqdan keçmək üçün bir vəsilədir. İnşallah qardaşım. Həyatda o insanlar ki var ki, düşünürlər ki, onlar ya bu proqram elə bir ortama gəlib ki, elə biləm evimizdə oturub söhbət eləyir. Ya belə bir rahatlığım var. Sizdə var mı belə rahatlığınız? Əslində Zahir bəy, o müziyi yaratmısınız. Əslində səmimi danışmayanda, xüsusi kitab cümlələri ilə danışanda özümə də ləzzət eləmir. Bax peyğəmbərin bir hədisi var. Peyğəmbər buyurur ki, tərcüməsini deyirəm. O kəlam ki ürəkdən xaric olursa, dil onu ifa edir. Ürəyin sözünü deyirsə, ürəklərdə yer tapır. Qulaqlar da onu tez qəbul edir. Doğrudur. O söz ki boğazdan yuxarı olur. Dil sözü olur. Ürək ona möhrün vurmur. Qulaqlar da onu qəbul etmir. Ürəklərdə də yer olmur. Neşk olsun. Əslində bu cürdür. Və çoxmu sevirsən o insanı? Əlbəttə. Elə qapını çürtməlidir ki biz oradan döyə bilək də. Sən hansı qapını biz döymüşük ki oradan geri qayıtmışıq əli boş. Ona görə bütün məsələ götür boynuna və hərəkət eləyə inşallah. Biz bir araşdırma aparacaq görə kimdir, kimlərdəndir, kimə gedib yaxınlaşıb. Qapını döyəndə. Yəni biz ayağımızı yorğanımıza görə uzadaq. Görək bu qızdır onu deyim ki, bu dəfə kəbinə Allah qismət eləsin, mən gedəcəm. İnşallah bu dəfəki kəbinimizi siz keçəcəksiniz. Çünki keçəndə də Surxay bir bacı qardaşım, iki cavanın vacibatlarını ki, ya birilərini oxudu. Bu dəfə isə mənim boynuma düşür. Mən nəyə görə onu istədim? Çünki baxın, dövlətimiz onlara sahib çıxıb ev verirdi. İndi o evdə təkdir. Bu adamın heç kimi yoxdur. Nə babası var, nə nənəsi var, nə əmsi var. Elə deyilmi? Bəli, bəli. Heç kimi, heç kim o evə tək gedir. Bir Allahın da biri mənim. Bir Allahın da bir sənsən. O qapını hər zaman gedir, tək açır. Evində özü yeməyi kim bişirir sənə? Özüm bişirir. Nə bişirə bilirsən? Çox şey, 3 ay kursunu oxumuşam. Yemək hazırlaya bilirsən? Bəli, bəli. İşləyirsən mi sən? Xeyr. Fəhlə kimi orada-burada işləyirəm. Arada bəs nə qazanırsan, nə yeyirsən, nə etsin? Allah verəndə nə olur, yeyirəm. Yəni tam olan evdə Zahar mənim, bir natamamlıq ortamı var. Zahar bəy, gəlsənə biz bu işdə ona bir yol da görsədək. Biz dəstək olalım, inşallah. Kimsə bizə baxırsa indi, kimsə ona iş verə bilərsə, rica eləyirəm. Çünki onun həyatının əsası iş üzərində qurulmalıdır. Bəli, bəli. Ailə sabah gələrsə, o çətinliklərə dözəcək. Nə bacarırsan?
maddi durumunu yerinə yetirmək üçün, ona sosial məsələlərini həll etmək üçün bir işi lazımdır. Mütləq lazım. Nə bacarırsan? Aşbaz köməkçisinin kursunu oxumuşam 3 ay. Olar mı? Mən çəkiliş qrupunu sabah sizə göndərim. Ərzaqlar da gətsin, bir şey hazır orada. Görək nə bişirə bilirsən. Olar, niyə olmaz? Nə alsınlar, gətsinlər, nə hazırlaya bilirsən, nə bişirə bilirsən. Qazanın zadın varmı evdə? Bəli, var. Kim alıb onları bəs? Əşyan zadın varmı? Dövlət verib, dövlət tərəfindən. Qazanın da var, əşyaların da var, hamısı şey var. Onda uşaqlar, sabahlarım gedirsiniz. Gülbən. Gedirsiniz onlara, zəhmət olmasa. Tərənə xanım, Gülbən xanımı göndərirsiniz. Getsin, orada bir yeməyi bişirsin. Bir evini çəkək onun. Görək orada nə işlə məşğul olur. Ondan sonra zəndəyən qapını gedib döyərik. Amma sonra Zahir bəy, buna gələn xanım yemək bişirməyəcək, o da var. Deyirsən, bişir. Yo, bişirər, bişirər. Mənə bax, bir aşbazlığı bacarırsan, hə? Aşbazlığı yox, aşbaz köməkçisi. Hədə, onun yanında işləyə bilərsin. Bəli, bəli. Nə olar, gəlin onun əlindən tutaq qaldıraq da, rica eləyirəm. Çox gözəl bir səhət hansı bir restoran eləyəcəksə, yanına götürəcəksə, mən burada tam təmənnasız xidmətinizdəyəm. Efirimizdən təşəkkürümüzü bildirəcəyik. Gəlib restoranınızda çəkiliş eləyəcəyik. Bakının istənilən bir restoranda. Bizim dostlarımızdan kimin restoranı var? Ara göndərə bilərik. Çoxdur, zardır. Kim var dostlarınızda? Əlaqə saxlayın. İndi əlaqə saxla. Yox. Mən indi istəyirəm əlaqə saxlayasın. Əlaqə saxla birinə, nə olar ki? Siz də dostunuzu, mən də dostumda. Axşam əlaqə saxlayaram. Mən indi istəyirəm əlaqə saxlayasınız. Valla bu vaxtı istirahat edin, axşam çıxılır. Reklamlardır, indi gedin zəhmət olmaz əlaqə saxlayın. Xahiş eləyirəm. Yox, indi yatmış olar o. Bu saatte kim yatar? Yox, zəhv, valla axşam istəyir, axşam istəyir, istəyirlə deyin. Özün də bilsiniz onlar kimdir. Bugün sizdən danışıb dostlarımız var da. Başqa restoran dostunuz yoxdur sizin? Etibarlı yer orada. Daha etibarlı yer orada. Hara var? Mən indi Tatel Baku ilə də danışaram İçəri şəhərdən. O da dostumuzdur. Bəlkə o götürəcək işə İçəri şəhərdən. İnşallah. Ən gözəli, hə? Əla, reklam arası danışaram. Mən anamı axtarıram. İstəyir nə olursa olsun da, mən anamı istəyirəm. Yəni, nə desə mənim qəbulumdur da, anamı istəyirəm. O həyatı, o təkliyiz kimi arzu etmirəm. İstəmirəm ki, kimsə mənim həyatımı yaşasın. Çoxlarına qəribə gələcək mənim belə bir məqsədlə bura gəlməyim. Yəni, sizə qəribə gəlməsin. Neçə il bundan qabaq yoldaşım bizi iki uşaqla məni atıb gedib. Cəmaat səni qınıyar, məni yox. Səni qınıyar ki, ananı atdı bu yaşında bayraq. Ayıbdır. Və Elvin, elə indicə bizə bir dostumuz zəng elədi. Ortaq bir dostumuz var, Emin bəy. Zəh vurdu və səni Əlbaba restorana dəvət edir və işlə təmin edəcəyini söylür. Çox sağ olun, təşəkkür edirəm. Yəni bir göndərək görək orada nə iş görəcək, nə yeyəcək. İnşallah. Valla sağ olsunlar ya, adam zəh vurdu, deyir ki, işlə təmin edirəm de, gəlsin də nə istəyirsən. Hə? Allah saxlasın. Heç bir şey. Allah sizə can sağlığı, xalqımıza can sağlığı uzun ömür versin. Amin inşallah. Ya daha çox vaxtını harada keçirdirsən sən? Həyətdə. Var mı dostlarım? Dostlarım var, söhbət edirəm. Biraz gəzirik. Yəni, amma Zahir bəy, indi doğrudan çox sağ olun ki, anında elə məsələlər olur ki, anında ona reaksiya verirsi və alınır da, şükürlər olsun. Niyyət gözəldir, paçdır. Yəni, siz sabah ora gedəndə oğlum, qardaşım, siz mənim oğlum yaşındasınız. Yəni, o mənada müraciət eləyirəm. Çalışın, artıq sizi, bu heyət sizi bu işə yönəldir. Və çalışın, özünüzü doğruldun. Elə belə tabut və loru desə, özümüzü ağ elə. Sabah deməsinlər ki, sabah bir nəfəri göndərdilər. Əlindən bir şey gəlmədi, biz də uzaqlaşdırdıq. Yəni belə şeylər başqaları. Çünki sabah siz bir nümunə olun ki, başqaları da ağız açılanda nəsə iş görə bilsin. Qoy bir hədis danışın. Bir də bizi dostlarımızın yanında məyus eləməyin. Zahir bəy, bir gün bir kişi gəlir Peyğəmbərimizin yanına. İnsan gərək çalışa. Çalışqan insanın çörəyi də olur, ruhu da olur, ailəsi də olur, hər nəyi olur. O tənbəl insanlar üçün heç nə yoxdur. O insan ki, gözləyir ki, nəsə olacaq, heç nə olmayacaq. Gözdən heç nə düşməyəcək. İnsan gərək özü Allahdan ala, bəndədən ala, zəhmət çəkə. Deyir, yoxdur insan üçün bir şey çalışmasa. Quran deyir ha bunu.
Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləmin yanında bir gün bir kişi gəldi, dərdin danışdı ki, ya Resulallah, yoldaşımı itirdim, övladlarım da yoxdur, müşküllərim, problemlərim daha çoxdur, yaşaya bilmirəm, necə eləyim, çörəyə qazanım. Həzrət Peyğəmbər ona yol göstərdi. Ən gözəl bugün ideya deyirlər də, yaxşı bir ideya vermək. İdeyanı dünyada satırlar. Peyğəmbər əleyhissalam ehsan elədi ona yaxşı yol. Siz də məsələn yaxşı işlərə təşviq edirsiniz, yaxşı yol göstərirsiniz. Bu da Peyğəmbərin sirəsidir, Peyğəmbərin əxlaqıdır. Dedi ki, gözəl olar ki, nə var evində? Dedi, evdə heç nə qalmıyor. Hər nəyi satmışam. Dedi, evdə bir rəhmətli arvaddan bir qazan qalıb. Siz bayaq qazan dediniz. Qazan qalıb, dedi ki, məs o qazan işlək vəziyyətdədir, dedi, bəli. Dedi, onu satmaq olarmı bazarda, dedi, bəli. Dedi, onu satarsam. Da satmağa bir gümanı yoxdur. Bazarda onu satdı, məsələn, bir miqdar pul aldı. Dedi, həmən o bir miqdarda əvəzində nə almaq olar? Dedi, bilmirəm ki, ya Rəsulallah. Dedi ki, sən onun əvəzində bir balta al. Dedi, almalab, ikisini almaq olar. Qazanı satıb, iki balta ağzını alıb, onu düzəldib. Dedi, sən sabahdan məhəllədə denən ki, bəs mən odun yara bilirəm, odun yarmağı bacarıram. Olur da, məsələn, indi qaz var, məsələn, o dövrdə. Gəldi məhəllədə, dedi ki, mən odun yarmağı gözəl bacarıram, kimin imkanı var? Bugün bu qonşu imkanlı çağırdı evinə, yemək də verdi, cibinə pul da qoydu. O biri çağırdı, o biri çağırdı, bu artıq iş sahibinə çevrildi. Baxın, görün, bir belə düzgün istiqamətin nəticəsində artıq iş sahibi oldu. İndi insan... Bəli. Bir şeyin ucubatından yapışırsa, səmmi yapışırsa doğru və gedirsən. Çətinliyə də dözməlidir. Birinci gün gedirsən, əziyyət çəkdin, dözməlisən. İkinci gün getmirəm, yox, ged ardıca. Nə qədər Allah ona bərəkətin verəcək və inşallah sən böyük bir şəxs edə biləcəksən. Yəni, bir yerə qədər bizə arxain olub orada qala bilərsən, onlar da bir yerə qədər bizə xatir susa bilərlər. Bilmiyorum. Amma sən artıq bir yerə qədər... Bir yerdən sonra özün olmalısan, bacarmalısan. Əfsuslar olsun ki, bu söz demək lazımdırsa, onu deyəcək olardınız ki, yəni bizim adımızdan kimsə gedər, işləyər, kimsə bizə xitabən güzəşt eləyər. Bir, iki, ondan sonra olmaz. Bəli. Amma şükür Allaha ki, uşağa baxın, sağlam uşaqdır, pis vərdişlərə qoşulmayan uşaqdır, sağlam uşaqdır. Hələ buna elçi gedəcəyik. İnşallah. Hələ buna elçi gedəcəyik, inşallah Allahın köməkliyi ilə. Mən Əntiqədən bir şey soruşmaq istəyirəm. Əntiqə, mesajı kim yazıb? Sənin telefonuna gələn mesajı kim yazıb? Mənim telefondan yazan mesajı kim yazıb? Bəli. Nə vaxt yazılıb ki, mənim telefonuma? O deyirlər, mesaj yazılıb, aşkım yazılıb. Onu kim yazıb? Birinci Zahir müəllim, mənim telefonuma heç bir mesaj gəlməyib. Mən udalı çiləməkdə adını eşitmişəm, bacarmıram. Nə telefonuma mesaj gəlirsə, hamı telefonumda var. Yox, sən bilirsən onu kim yazıb, sadəcə olaraq susursan. Qoy deməyim. Bəlkə yəsi götürdü, qoy deməyim. Olaq. İnsan həmin anda cavab verməyib, müəyyən qədər sağa sola baxıb düşünürsə, demək ki, bildikləri bir şey var ki, onu ifadə edə bilmir. Və yaxud da gələmək istəyir. O evdən niyə çıxartmaq istəyirdin ailəni? Gəl bura, Əntiqə. Sağ ol. Gəl bura. Yo, niyə? Danış. Niyə ailəni yığıb oradan çıxartmaq istəyirdin, qızlarını? Konflikt nədən yarandı? Başsız olmuşsunuz. Siz başa düşüləndir. Zahir müəllim, mən... İstəmirəm. Bəlkə bir şans verək yenə də. Biz o adamın kim olduğunu təxminən bilirik. O mesaj yazan şəxsin təxminən kim olduğunu bilirik.
mənim evladımdır. Nə qədər mənə qarşı nifrət eləsə, mənə şərdə etsə, mənim evladımdır. Onu mən dünyaya gətirmişəm. Onu mən burada duyub. Yəni, o aşağı çıxdı, bildiniz. Bildiniz, o deməyim. Özü də bilir kimdir. Zahar müəllim, ona gələn mesajın mənə aidiyyəti var. Bunu başa düşmədim. Və sənin adını çəkmədin ki? Yox, deyir mənim evladımdır. Bizə nəyə onun dəxli var? Onu anandan soruş. Onu anandan soruş. Onu məndən niyə soruşursan ki? Niyə çıxardırdı sizi o evdən? Səbəb nə idi? Niyə çıxardırdı? Keçən il yayda da belə olmuşdu. Hər il yayda o deyir, mən o evdən çıxıram. Niyə? Mən o evdən çıxıram. Bilmirəm niyə, niyəsini soruşurdu. O evin xəzəyini var mı? Var. Övladları var mı? Övladı var, bəli. Neçə övladı var? Bir övladı var. Oğlandı, qızdı? Oğlandı. Neçə yaşı var? Məndən bir yaş böyük. O uşağa görə çıxardırdın ailəni oradan? Niyə? İndi hələ hazırda Zahir müəllim. Mənim 120 manat evin kirası, ona borcu oldum. Yəni verə bilmirəm. Özüm pensiyonerəm. Gözümə görə, yəni bilirsiniz, qüsurluqam pensiyalarım. 200 manat pensiyalarım. Ondan 100 manat ev kirası, 120 manat indi. Niyə çıxartmaq istəyirdin uşaqları oradan? Nə baş verirdi ki? Niyə baş verirdi? Günlərin bir günü mən hiss eləmişdim. Arada nə var? Səhər gecə gəldi. Fəhlə adam idim. Mənim bu balaca qızım mənə yaxınlaşdı. Dedim, mama, sən bir söz demək istəyirəm. Bacı bilməsə mənə öldürər. Dedim, qızım, gəldi. Dedim, mama, məndə bir cürə onun qırmızı karapka vardı, başqa-başqa qoyan qabı vardı. Onun içində qırmızı interesini ürək fasonda, kubik fasonda bir şey var idi. Dedim, mama, onu mənə o adam təqdim eləyib. Amil, indi kime inanırsan sən? Qızlarına mı, yoxsa həyat yoldaşına mı? Həntiqiyəm. Valla, mən ona inamım 10 il bundan qabaq. Aydındır. İtib. 10 il bundan qabaq, inamım itib. Təhsillərini indi ucarda davam elətirirlər. Aha, təhsillər. Təhsillər, məktəbə gelsiniz mi ucarda? O ki, qaçırandan sonra uşağıma için məsələsi danışdım. Kim qaçırır bu uşağı? Kimin yanında? Subut Famil, eləkdir. Famil, Famil eşidirsən, mən Səidə xanımla danışmaq istəyirəm. O ürəkləri kim göndərmişdi sizə, qızım? Nə ürəyin? Arzu xanım bilir. Nə vardı onun içində? Heç bir şey. Sadəcə mənə bir qab vermişdi. Mənə xarş edin ki, bəlkə səndə broşka qabı olar. Onda qız üçün şeylər var idi. Anasının idi. Anasından xarşlayadım ki, bəlkə səndə elə bir şey olar. Nə edirdin ki sən onu? Broşkalarımı yığmağa. Nə yığmağa? Saç şeylərini. İçində muncuq var idi. Muncuqlar tökdü qaba, lazımsız muncuqlar idi. Mən də xoşum gəlir onlardan. Kim verdi bunu sənə? Xazika. O verdi ki, ala. Və qab var, qabı da verdi. İçində də muncuq var idi. Başqa bir şey yox idi. Burada qorxur, nə? Zahir müəllim, boyun alınır. Vallah qorxur. Kim qorxudur? Billah qorxur. Mən qorxuduram. Kimdən qorxacam ki? İndi hələ hazırda Xazika mənim kimə evindədir. Mənim imkanım yoxdur. 120 manat gedim, veşim onunla çıxadı. Sən veş verməyəcək. Mənim balama belə dediyinə görə, faş edəyindən sonra... Xazika'nın nəsi var mı? Ver, ver əlaqə saxlayaq. Sən veşini çıxartmışsan oradan. Ha? Səndən sonra mən getmişəm o evə. O evdə qalan uşağa aiddir. Sən deyirsən, gecənlə kəsib öldürərəm o sözü kimsə bilsə. Nəyi sözü? Yəni bu məsələni. Yəni onun oğlu sizin qızınızı mı istəyir? Tərbiyə üçün.
Mən ona görə onun evindən çıxmaq istəyirdim. Mənim veşim onun evindən çıxa bilmir. Mən çıxartmışam ev uşağı onun evindən. Niyə görə sənin veşini verir? Səbəb nədir? Borcum var da deyir. Zahur bəy, bugündən belə orada qalan mən o evə getmişəm. Bir sumka uşaqların paltarını çıxartmışam oradan. Təzədən bir qoma uşaqların paltarları var. Uşaqların təzədən iki sumka paltarlarının, hətta kəndə varmışdım. Əğrun əyəqavısın anası götürüb qoyub sumkasına. 4-5 dənə də boş qap, anası oğrayıb sumkasına qoyub, qızı deyib ki, gedəndə, sən bura boş qap gətirmişdin. Ya nə bilim, uşağın əyəqavısını alıb vermişdin. Kim almışdı uşağın əyəqavısını? Uşağın niyə əyəqlarını qoydunuz? İndi uşağa gedək. Niyə əyəqlarını qoydunuz uşağa? Mən, ağaqqabıya baxın. Kim alıb onu? Sən almışsan? Əlibaşı mən almışam. Sən almışsan? Ağ köynə giyib arzunu mən almışam pensiya pulumla. Sənə daşmaq ehtiyacın çatmır. Sən əgər... Sən kim inanırsan, mən deyə bilmərəm. Sən danışma, mən danışmalıyam, sən yox. Qabaqdan gəlmiş deyiləmə. Bu aləyə baxmam da sən. Məllim, mən... Xarş edirəm, mənim uşağımı aparıb öz başına məktəbdən çıxadır. Zaymalı, mən... Altın uşağımdan örtü, gəlib getmişəm. Mənə hərəsində deyib ki, bir rayonluyam, bir kətdə qalam. Altı il, bir ailə başlayıb. O iki qıza bir də xanıma baxmamısan. Mənə imkan verməyib baxmağa. Onu dövlətə müraciət eləyərdim. Və dövlətə müraciət eləyərdim. Mənə deyir ki, dövlət üsum var. Mən işləyib balama mı ödəməliyəm, dövlət üsumu mu ödəməlisən? Ödəmədin, ödə həbs olmuşsan da. Həbsdən sonra eləmişəm mən bunu. Sən onlar pul verirsən? Ah, pul verirsən bunlara? 6 il müddətində nədən səbəb olur? Arzu bir qazək. Uşağa 50 manat verir, gəl elementi. Nə verir? Mənim cibimlə nə çıxır? Arzu, Arzudur adı. Mən, mənim ev sahibi sən mənlə alayını son. Ev nədir adı? Mənsurədir adı. Haradadır o ev? İkinci zabratda. İkinci zabratda. Biz onun oğlunun bütün bugünə qədər olan yazışmalarını da çıxardacaq, görək kimlə yazışıbdır. Görək onun oğlundan mı gəlir bu yazışmalar, yoxsa yox? Olsun, mən razı olsun. Mənə Xacək Ağır döyüb. Bircə dənə bu söz deyim, daha danışmayacağım. Gedin yoxlatdırın. Əgər orada nəsə varsa, Allah mən bəlamı versin. Əgər yox, orada nəsə yoxdursa, Allah ondan özü bilsin. Bax, mən qorxmadan bu söz deyirəm. Çünki o oğlanla biz qardaş-bacı kimi dolanmışıq. Burada nə var ki? Deməli, mən heç kəsə danışmamalıyam. Əlbəttə danışmalısınız. Mən bulvara getmişəm, qızlarına durub mən dalınca gəlib ki, bir dənə oğlan sənə dalınca düşəri. Mən ağlım yoxdur, yəni o boyda bulvara mən durum dalınca oğlan salıb. Yox, deməli, mənə etibar eləmir də. Başı-başda bıraxmalıydım mən. Səidə, bax, qulaq as. Sənin anandır, düzdürmü? Əkbər mənim sözünə qüvvət. Getməmişəm, tək getməmişəm, özü tapışırıb çəkəm. Yəni, rəfiqələri ilə getmək olmazmı yenə? 14 yaşında bir qızı gəzməyə çıxmaq. Getsin, Zahir bəy, anasının narazılığı olmalıdır. Valideyn narazılığı olmalıdır. Nə var ki burada, getməkdə nə var ki? Durub dalınca gəlib bu boyda bulvara. Aydındır, biz gələcəyik bu məsələyə, amma bu məsələnin kökünü araşdırıb o adamı tapdıqdan sonra ki, görək o mesajı kim yazıb. Konkret. Kim yazdığını öyrənəcəyik biz onu. Təxminən ipucumuz var artıq. Və mən istəyərdim ki, biraz dayı ilə danışaq. Xoş gəldiniz, mikrofonu götürün zəhmət olmasa. Necəsiz, nə var, nə yox? Sağ olun. Obrisi qardaşınız niyə gəlmədi bəs? Bu mən necə? Mən özümə gəlmiş, Yox, onunla bir söhbət eləmişsinizmi? Yox, mən... Danışmırsınız onunla? Yox, danışıram, gitmirəm, gəlmirəm. Gedib gəlmirsiniz? Yox. Bu məsələyə mi görə, yoxsa? Yox, Bu məsələ yox, bax ki, mən evlənmişəm, siz də mənə bağışlayın. Bir ay gəlmişəm o evdə, ayrıq gəlmişəm başqa kəndə. Başqa yerdə yaşayırsınız? Hə, başqa kəndə yaşayırım mən. Bacınızın o bax başına o şeylər gətiriləndə, sizin neçə yaşınız var? Həm onlara da 5 yaşım. 5 yaşınız var, heç bilmirdiniz, dərk eləmirdiniz? Yox, dərk eləmirdim, yox. Güc balayı yalanla. Həm orada 5 yaşım var. Deyirəm, nə qəribə talihlər var, nə böyük faciələr var. Bax, burada Nazilə heç vaxt üzünü görmədiyi valideynləri üçün mübarizə aparır. Bu böyüklüyü balalar bundan üz-üzə dayanıb, ona düşmən kəsilib. O heç vaxt valideynlərinin üzünü heç vaxt heç yerdə görməyib. Xalidə burada oturubdu uşaqlarını Türkmənistanda. Çox qəribədir, Türkmənistandadır, balalarını görə bilmir. Yeganə anasını axtarır. Ana Trabzona çıxıb gedib, 6 uşağını qoyub gedib. Deyər bizim yeganəmizin övladları yaxın gəlmək istəmir.
O boyda əziyyətlərlə, zülümlərlə böyüyüblər, böyüdüblər, ona yaxın gəlmək istəmir. Çox qəribə talihlər, günlər anası üçün mücadilə apardı, mübarizə apardı, indi ortalıqda qalıbdı, tək tənha. Kimsəsiz boynu bükük, Sadəgül balası üçün mübarizə aparır. Biri imtina eləyir, biri mübarizə aparır, biri... Yenə təzad. Yenə təzad ya, bu nə qədər olar bu? Nə qədər olar bu? Təbii ki, bu bir həyatdır. Bu olduqca olacaq, davam eləyəcək, həyatdır. Biz bundan, bu qaçılmazdır. Amma mənə maraqlıdır ki, bu qızın arxasınca bir axtarış eləyən olmuşdu mu? Gedək bəlkə bir axtaraq, bəlkə tapacaq deyə. Oldu mu məsələn, Nazilənin arxasınca gedib axtaranda? Yalanı nə deyim ki? Elə bir qərar verir ki, Zahar bəy, axtarmağa belə lüzum olmuyor. Onu eşitəndə ustaya gedmişdim, ustaya gedmişdim, televizyon izlətdirdim. Qonşu məzən gəlir ki, sən bilirsən kim tapılır, dedim kim tapılır. Dedi bacım qızım, onun da olsun Allah, taksini dedim ki, sür, sən üçün yoxdur. Polis sağlasa mənliydi. Sən sür. Allah qeyvə güclə çatdım ilə, deyib görürüm də bunu. Mən dünənləri tezdən gələcəkdim. Onda çatdıram mədə. Yoldaşım dedim ki, geçirik. Onda oğluna nə qədər yalvardım, bacım oğluna nə qədər yalvardım, gəlmə. Dedi, yox. İp belə yalvardım, dünəndən ona yalvaran deri yox. Bir işə sıxmaq istəyəm mədə. Yaxşı, tamam. Siz mikrofonu saxlayın. Reklamlar mı? Yaxşı. Dərdim var ki, elə həmişə kədər yanamayır. Həmişə də fikrim ancaq onun yanında da. Biraz aramızda büyülük var idi. Amma həmişə də deyirəm ki, o pis adam döyürdü, istəyirdi məni. Yoldaşım yaxşı idi. Qaynanamla qaynatam imkan vermədi ona. Həmişə də nifrət edirəm onlara. O vaxtı nə yaşım var idi mənim. Elə də yaşlı döyürdüm o vaxtı. Həmişə ağlayıram. Həmişə, mən onu həmişə axtaracam ürəyimdə. İndi qardaşım o qədər pişmasın. Mənim üzümə hələ bir dəfə dönüb baxmayıb ki, Allah and olsun. Üzümə bir dəfə baxmayıb ki, mən dərimdən gün tutanmam. Niyə mən o vaxt uşaq atdım? 35 yaşı olmalıdır onun. 34-35 yaşı olmalıdır, mənə ilə gəlir. O mən 3 il mən ağlar oldum. Həmişə də ağlayıram. Nifrət elədim həyatıma, dedim, gedəcəm, kim olsa gedəcəm, həyatımı quracam, bəlkə yadımdan çıxar. Amma yenə yadımdan çıxmır. Necə balasını atar? Onun paltarlarını mən bir elə əlimdə saxlayırdım, üstünəmdə saxlayırdım onun paltarlarını. Zavr, qızımı tap ki, mən necə gələrəm ora? Həsrətin deyəm, mən ora gəlməyəm, çək qızımı tapasın. Səidə xanım, o adamın adı nə idi, bir dənə deyə bilərsən? Yazdığı adamın adını. Mənə zəhmət olmasa deyin o adı. Mesajda var idi bə. Ha. Səidə xan, Manav kimdir? Manav Xəzəkan oğludur. Xəzəkan oğludur. İndi bir telefon zəngimiz var. İstəyirəm onu qəbul eləyək. Alo. Alo. Salam əleyküm. Salam. Səidə xan, səsi tanıdın. Hə, mən Səidə xanım sinif yoldaşıyam. Əntiqə, gəl bura. Adını mən deyərəm sən. Adı nədir, mənim qulağıma deyin. Əntiqə, gəl otur, gəl.
Bəli. Alo. Alo. Qızım. Eşidirsiniz məni? Səsiniz gəlmir. Eşidirsən mi məni, qızım? Hə, eşidirəm. Səidə xanım nə demişdi Manaf haqqında? Səidə xanım bağlı Manaf haqqında heç nə deməyib. O haqda heç nə deməyib mənə. Sadəcə onu deyə bilərəm ki, o haqda deyə bilərəm ki, Səidə xanım deyir ki, anam mənlə maraqlanmır. Aha. Yəni, anası ən çox elə Səidə xanımla maraqlanıb həmişə, onun üstünə titriyib. Həmişə onunla maraqlanıb, demək olar ki. Aha, siz hardan bilirsiniz? Elə məktəbdə də görürəm də necə onunla davranır. Anası necə davranır onunla? Bir də Arzuxan, Səidə xanımla maraqlanır. Sən axı sən mesajda yazmışsan ki, Səidə xanım deyib ki, Manaf məni istəyir. Yox. Mesajınız var bizdə. Mənlə mesajı var. Sizin bizə yazdığınız mesaj var. Yox, mən elə mesaj yazmamışam sizə. Gətirin mesajı. Mən bir şeyi başa düşmək istəyirəm. Manafın onu istəməyində nə qəbahət var ki, lap istəyir. Burada elə problemli məsələ deyil. Zahar bəy, mən bir şey deyim. Lap deyək ki, onun xoşu gəlir, insandır. Nə var qəbahət ki? Yox, Zahar bəy. Bunun bu məsələyə nə aidiyyəti var? Hər bir kişinin qız övladı olanda bir iki nəfəsə bunu elçi gəlir, bunu ailə qoracaq. O tərbiyəni verməmişəm ki, mənim... Yox, mən başa düşmürəm. Sən 6 il onun yanında olmamısan. Sən hansı tərbiyəni vermişsən ona? Zalim oldu. Zahar bəy, mən... O tərbiyənin hamısını bu veribdir. Pisdirsə də bu verib, yaxşısa da bu verib. Zahar bəy, 6 il bundan qabaq mən olmuşam onun yanında. Aydındır, amma 6 il böyük müddətdir. O ana ona yemək vermirdi. 6 il böyük müddətdir, qurban olun sənə. Bəli, mən də bilirəm. Yəni 6 il də bir insan... İmkan vermədi. 6 il də mələyi çevirib şeytan da eləmək olar. Sən nə danışırsan? 6 il böyük müddətdir. 6 ildə o insanın formalaşan yaşı var, gəlib ora çıxıbdır. Bütün ehtiyaclarını da mətalə vaxtlarında da yaş da yəni ki, o dəyişilə də bilər. Amma mən sadəcə olaraq başa düşmürəm ki, Manaf bunu yazdı, o onu istədi. Bunun bu məsələyə nə aidiyyəti var? Lap deyək ki, belə bir məsələ. Yəni bununla entiqənin nə əlaqəsi? Mən onun üzərinə yönəltməyəm. Alo. Açıb zəhər müəllim məsələn. Qızım. Bəli. Mesajın bizdədir sənin. Yazdığın WhatsApp-da yazdığın. Bəli. Düzünü de, da nə var ki burada? Yəni çoxdandan oldu bu söhbət, çoxdandan deyib. Yəni bu belə indilərdə deməyib, çoxdandan olub. Olub, bəli. Nə deyib çoxdan qızım? Mənim istədiyiniz odur da. Aydındır. Yəni əntiqə də qorumaqdan ötürü göyə oradan köçmək istəyir. Bəlkə anam buna mane olduğuna görə ona bəlkə qarşı çıxırsan qızım. Burada yəni bəlkə bir şey də ola bilər Zahar bəy. Heç elə bir şey yoxdur axı mən ona qarşı çıxıram. Zahar bəy, əslində bu bir az çirkin söhbətdir əslində. Mən heç girmək istəmirdim bu mövzuya. Bir məsələni deyirəm. Bu xanımı gözdən salmaq üçün belə deyək. Elə bir mesaj təşkil etmək olar ki, bunu təşkil də etmək olar. Mən bir şey deyim, həcə mən bir şey deyim. Biz niyə elə illahda düşmüşük ki, bu qadın mələkdir, onlar şeytandır. Yox, söhbət heç bir mələkliyindən getmir. Biz bayaq dedik ki, kimin kim olduğunu zaman göstərəcək. Söhbət ondan gedmir. Amma elə məsələ var ki, biz onu qloballaşdırsaq, əslində bu ailə dağılırsa, bu bayaqdan baxırıq, o tərəf bir tərəfə çəkir. Uşaqlar özləri üçün bir tərəfə çəkilir. Bu da əvvəldən yay durmuyor bunlar, açıq desək. Yəni, mən burada ailə bağları görmürəm. Bəli. Mən açıqsa deyirəm, öz fikrimi istəyirəm, subyektiv fikrimdir. Mən bu ailənin ailə kimi formalaşmasında bir qarşıda perspektivə görmürəm. Hacı, bizim ona görə... Bax, özür istəyirəm. İki gündür bu mövzu gedir, üç gündür bu mövzu gedir. Zahar bəy, Famil qardaşa soruşdu, bu ailənin bərpası mümkündürmü? Fikirləşmədən dedi ki, 10 il bundan qabaq mən o xanımıza xətt çəkmişəm. Bəli, amma əntiqə barışmaq istəyir. Amma əntiqə barışır, bir şərt qoyur. Bir şərt odur ki, onun valideynləri mənim ailəmə müdaxilə eləməsin. Məncə normal bir şərtdir. Bu hər bir qadın, hər bir gəlin qoya biləcəyi bir şərtdir. Yenə də istənilən halda ailəsini qorumağa çalışır, görürsünüz mü? O ki qaldı az yaşlılara. Bu günləri az yaşlıların talihi həm dövləti maraqlandırır, həm də bizi maraqlandırır. Aydın məsələdir, bu ailənin bərpası mümkündür. Amma ayrılırsan, şərlə, böhtanla yox. Müəllim, bayaq onu demək istəyirəm ki, əgər burada ayrılırlarsa, kişi kimi ayrılmağın yolu var da. Əhsən. Bu qanun var, müraciət edirəm, daha şərlə bir-birinə bu mesaj yazdı.
Əgər ailədə şübhə varsa, aydındır. Şübhəni aradan qaldırmaq lazımdır. Amma bir şey aydındır. Də var. İndi üzr istəyirəm. Əksər ailələrdə elə bu olan bir şeydir. Bugün qlobal məsələ nədir? İnsanların bir-birlərinə etimadının olmaması, sosial şəbəkələrin meydana gələndən sonra qadın kişidən, kişi qadından telefonunu ayırır. Əslində bayaqları Zahir bəlim çox gözəl bir söz dedi uşağa. Nə o az yaşlıdır. Dedi ki, sən ananın telefonudursa, sən ona niyə girsin? Əslində mən, düzdür, orada heç nə yoxdur. Amma o əşya ona məxsusdur. Şəxsidir. O ər-arvad öz aralarında ola bilər telefonlarına girsinlər, əgər icazələri varsa. Əgər azadlıqdan danışırıqsa, əgər düşüncədən danışırıqsa, yox, əgər bir-birinə etimad varsa, bir-birlərinin telefonlarını verirlər, hədiyə də verirlər, yazılar da bir yerdə ola bilər. Ən böyük şeytan budur ki, İnsanlar arasında etimad məsələsi götürülüb. Bu ailənin də ən böyük problemi şübhə üzərindədir. Baxın, indi bir məntiqi bir şeyə gələk də. Məsələn, bir kişidən mesaj gözləyən bir qadın və ya kişi fərqi yoxdur. Mən əntiqəni demirəm. O telefonunu harda gizlədər? Qoynunda hara gizlədər. Soxar? Qoynunda hara aparar? Harda gizlədər? Kişilər var ki, evlərinə gələndə ev telefonlarını qoyurlar maşında gəlirlər evə. Bəli. Evdə artıq ailənin bildiyi telefon açılır. Və ya da blokda olur. Və yaxud da ki, blokda olur, kodda olur, parolları olur. Əntiqə, əgər bir kişidən mesaj gözləyirsə, o telefonu niyə rahatlıqla ortada qoymuşdur? Yəni, Əntiqiyə buna qədər mesaj gəlirdimi? Səhidə xanım, gəlirdimi? Bu, axırıncı mesajdan başqası da gəlmişdi. Bir ay öncə demişdi zaten. Orada bir, da. Bir ay öncə dedin də gəlmişdi. Bəli. Sonra gəldiyi gün atan sizdə idi mi? Bəli, onda biz kəndə çıxırdıq. Kəndə gedirdiniz? Kəndə gedirdiniz. Saat neçə idi? Səhər olardı. Saat neçə olardı? 10-11 belə. Əntiqə evdə idi mi? Bəli, evdə idi. Telefon kimdə idi? Sizdə idi. Yine. Atan olan günü Zahir gəldi Bey, mesaj. Çox üzr istəyirəm. Mesajı kim açdı? Mesaj, telefona mesaj gəldi, mən açdım. Açdın, atan haradaydı onda? Atam da yanımda, anam da yanımda, Arzu da yanımda. Hamınız bir yerdəydiniz. Bəli. Mesajı açanda birinci reaksiyanı kim verdi? Birinci mən dedim. Nə dedin? Mən dedim ki, ata, bax, deyirdin ki, mənə belə mesaj gəlməyib, sübut elədim sənə. Onda ən birinci mesajı. Onda mesajı kim sildi telefonla? Mesajı atam dedi ki, bu adam narahat eləməsin, mesajları sil, şəkillər də atmışdı, bir mənimə şəkillər atıb, atam baxıb. O şəkillər də özü sildi ki, sən baxma. Mesajı silməkmi narahatçılıq aradan qaldırmaqdır, yoxsa həmin nömrəni götürüb o adama yığmaqmı? Sən təklif elədin mesajı sil? Mən yox. Bəs gözün indicə deyir, bir saniyə, üzr istəyirəm, heç kim qarışmasın. Mesajı silməyi kim təklif elədi? Qızımla ikimiz bir yerdə. Hətta başladım o adamla mən yazışma. Nə yazışdın? O adamla yazışdım, görüşmək barədə. Aha. Ki, yenə istər-istəməz özümə sığlaşdırmadım. Aha. Başladım onunla yazışma ki, mən onunla haradasa görüşüm. Niyə yazışırdın ki, götürüb niyə zəhv vurmurdun ki? Telefon nömrəsi bir dənə WhatsApp-da idi, nömrə götürənmədim. Mən o telefondan başım niyə? Çıxı işlətmirəm ki. Niyə? Qızın ki, mükəmməl bilir bunların hamısını. Zahir bəy, başladım mən onunla... Bir saniyə, Səidiyə ver telefonu, mikrofonu. Səidə, mesaj sənə gələndə indicə dedin ki, atan dedi ki, sil bizi narahat eləməsin. Bəli, sildik, bloka attıq, şəkillər də sildik. Bloka attınız? Bəli. Niyə? Yəni, narahat eləməsin. Atan sil dedi. Bir kişinin, xanımının telefonuna şəkillər gəlir, nömrələr gəlir və kişi də deyir ki, qızım, onu sil, ayıbdır, bizi narahat eləməsin. Nə dərəcədə düzgündür? Hə? Səmalar arasında problem baş verir. Xeyr, bay, xeyr, xeyr, həci. Mən bir şey demək istəyirəm, bu mənim öz fikrim deyə. Onlar ola bilsin ki, qız özünü atanın yanında paket çıxarmaq üçün, ola bilər ona yazıb, üstün bağlamaq Yox. Üçün. Bu ehtimal deyə bilirsiniz. Mən bilirsiniz nə fikirləşirəm? Bəli. Mən bilirsiniz nə fikirləşirəm? Mən fikirləşirəm ki, siz ata bala qadından azad olmaqdan ötürü bunu fikirləşmişsiniz. Həşim, mən də deyirəm ki, şübhə yarada bilərəm. Və kimdənsə mesaj yazdırmışsınız. Zahir bəy, Allahımız göydədir, Allahımız görür, eşidir. Bilirsiniz, Allah Niyə? Hər şeyi görür. Bəli. Oğurluğa gedən bir insan da üzr istəyirəm. Biz niyə silirsiniz? Qardaş, niyə silirsiniz? Niyə silirsən mesajı? Niyə silirsən? Onun üçün, bax, fakt özü də oxudu. Xazik, böyük qızım. Üçü bir yerdə oxuyublar. Soruşmuşam, qızım, nə yazıb deyib? Ata, sən oxu yazı ki, döyür. Bir dəqiqə, qardaşım, evə, əgər yazma. Bu örtüləsi məsələ idisə, qardaşıma bax, bir dəqiqə, Famil də adı, Famil. Əgər bu örtüləsi məsələ idisə, böyülü göstərirdin,
belə deyək də, sən istəyirdin ki, ailəvə bir hadisə baş verməsin. Bəli. Bən niyə onu sonradan gündəmə gətirdin, indi bugün müzakirə edirsən? İkinci məsələ, qalan yerdə al. Darbə bir dəqiqə izlə ver. İkinci məsələ, sən bayaqdan deyirsən ki, 10 ildir bu qadından qutarmışam, hansı qeyrətin çəkirdin, nə üçün çəkdirsən bə? Bax, mən ona gələcəkdim. Ona gələcəkdim ki... Əgər boşanmaq istəyən, gedirsən, müraciət edirsən... Boşanıblar, həci. Həci, boşanıblar. Məhkəmədən boşanmayırlar. Yoxdur. Qanun arvadıdır. Yoxdur ki... Yoxdur. Sən boşanmısan? Bir tərəf... Yox. Kim boşayıb bilmirəm, heç kim dindirilməyib. Sənə xəbərin yoxdur ki, boşanmısın. Mən heç şəhətdən xəbərim yoxdur. Rəsmi boşanmısınız siz? Yox, siz... Kimi gedib boşayıb bilmirəm. Aliment almışsınız. Boşanmayıb, aliment almışsınız. Mikrofonu. Yox, boşanmayıb, kimdən boşanmısan? Boşanmayıb, vaxt verir, gəlmi boşayır. Bizi ailə varsa o deyə bilmərəm. Kimdən boşan? Mikrofonu götür, görüm ağır. Başkan qarım, o da belə seçib, bir tərəfli qayda boşanmıyorlar. Ay yazıq, arıma sənə boşayıb, sənə xəbəri yoxdur özündən. Zahur bəy. Ay yazıq, dinə, arıma sənə xəbəri yoxdur deyən dünyada. Zahur bəy, mən bircə dedim. Sən boşayar mı, kişi qarı da boşayar. Tamam, gülməyin də var sənə. Zahur bəy, mən bircə onu bildim ki, mənə iş verdilər, saldılar içəri. Attan getdilər, pul basdılar, nə eləcək, saldırdılar mənəcək. Bir dənə mən onu bilmişəm. Hə, bunun pulu var. Bunun pulu var. Arxasında duran vardı. Ha, yaxşı sən Allah. Vaxtında arxasında duran vardı. Qanundur da, aliment ödəməmsən tutublar da. Ödəməmsən tutublar da. Gör, nə qədər. Heç kimi rahat yerində tutmurlar, heç kimə cəza vermirlər, öz aramızdır. Sən də nəsə olub ki, burada bu qədər adam var, hökumət yerdə tutmur onları. Mən başa düşürəm, mən aliment üstündə tutulmuşam. Mən vaxt indi, yaxşı alimentdən... Biri tutuldum, gəldim. Mən başladım, aliment ödəm. Bax, elə bir şey, gəlin bir qənaətə gələk də, əntiqə. Bax, sənin qızların sənə yaxın gəlmirlər. Sən də balalarından ötürü gəlmirsən. Fakt buradadırlar. Ölənə qədər sənə verir, sizin versək gəlib gedəcəm. Ki sənə gəlsinlər. Qurbam sizə. Bəlkə sən özün cəhd edəsən balalarına. Qoy məndən imtina eləsin. Mən iki uşağı məndən bilsə necə alıb. Onu hər yerdə demişəm, deyəcəm də. Yox, bax, o Bax, yox, o sözlər burada işlənmədi. Yox, i̇stəmək, yox, istəmək, qoruyuq, sevmək, qadar, bax, qoruyuq. bax, Famil. Sevmək, istəmək hamımızın balası var. Bəli, hamımızın övladı şey. Var. Müəyyən bir yaşa gələndə hamısında bu duyğu əmələ gələcək. Buna biz qeyri-adi, tərbiyəsiz, əxlaqsız duyğu kimi baxa bilmərik. Sevgi nə vaxtdan əxlaqsızlıq olub ki? Heç vaxt. İstəkdir, sevgidir, bu normaldır. İnsan insandır, insan yaşadıqca sevgisi də olar, istəyi də olar. Amma onu düzgün istiqamətləndirmək lazımdır. Onu, gəl getik buradan, sən ondan qovuşa bilməzsən, belə şeylər eləmək olmaz, nə də ki, döymək olmaz, anlatmaq lazımdır ki, qızım, hələ bunların bir vaxtı var, zamanı var, təhsilin var, gələcəyin var, sabahın var. Bunlar da olacaq. Düzgün, bəli, sən sevə bilərsən, hörmətlə yanaşmaq lazımdır. Döymək, söymək, vurmaq, aralamaq, qopartmaq, baskı etmək, zor tətbiq eləməklə insanlara heç nəyi anlatmaq mümkün deyil. İnsana sevgi ilə başa salmaq lazımdır. Mən demək istədiyim odur ki, Əntiqə, bax, sənin bizdən istədiyin odur ki, qızlarımı istəyirəm. Qızların da buradadır, səni istəmir. Biz nəyə deyindi? Yox, mənim bir sözüm var. Bəli, bəli. Yox, mən istəmirəm ki, burada narazıçılıq olsun və hər şey yoluna düşəcək. Səbirli olaq. Səbirli olaq. Nazilə. ...35 ildir dediyinə görə gözləyirsən, 36-37 ildir artıq. Bəli, gözləyirəm. Görən o gün yetişdi mi? Gəlmirəm deyən ana... ...istəmirəm, gəlmirəm, gələ bilmərəm. Mən çox gözləyirəm, Zabi. Analı gələcək yox. Thank you.
ne bilmem valla. Ben özüm nefis. Nazlı, hele bir senin üreğin zadın gitmesin burada. Bir hele gelsinler, tökülsünler buraya, gideceği bir kan analizine hele bir. İyi akşam. Hele bir, bir iki dakikadan bir tirtap gedirsen. Yok, özümden aslı değil. Allah, bu da gözüm. Bak, özüm o kadar heyecanlıyım ki. Heyecanlanma da, heyecanlanma. Özümden aslı değil. Valla sevince o kadar sevinirim ki. İller bu arzulamışam ben. Bak, hele biz tam dakikleştirmeliyik. Aktarmışsan aydındır. Ama biz hele analizlere gideceğiz. Biz hamını bir yere topluyoruz. Hadiseleri aydınlaştırırız. Daha sonra da biz, sen, ben seni başa düşürüm. Başa düşürsen senin ana ihtiyacın var, ata ihtiyacın var. İller boyu bu ihtiyacı istemsen, doldurmak istemsen yüreğinde. Bunu güzel başa düşürüm. Ama biz hele bu dakika hamıya ana ata deyip kucaklayıp sarmaşıp yüreğimiz geçsin. Bu düzgün değil. Axı, biz faktı da tesliklemekten ötürü tam yakın ol. Ben səhv deyirəm, Ekber Bey. Zahir Bey, milyonlar insanlar bize kulak asın. Yani ben bu kapını her dakika açım, öpü, örtüm. Nazilen burada yüreğe geçsin, tirtap yıxılsın. Bir de gelsin, bir de o yıxılsın. O da gelsin, sarmaşsınlar, dolaşsınlar. Ben bunu başa düşürüm. Bu normaldir. Çünkü Nazile bu ihtiyacdan yaşıyor. Bir gözlentisi ama var. Biz, bəli, bir gözlentisi var. Ama bilirsiniz bunu efir hatırına bunları eyleyek diye istemiyorum ben. Ben istedim tam dəqiq olsun, real olsun. Çünkü bu verilişin real kahramanlarıdır bu insanlar hamısı. Real, reallığı var. Hacı bayağı gördünüz, biz studiya dəvət eləmişdik. Cəmaat o kadar 80 bin dolara yaxın pul yığdılar, bir balanı xilas edib Azərbaycana gətirdilər. Həmzə geldi, gözünüzün qabağına çıxdı. Biz burada oyun oynamaq istəmirik yaxın insanlarla. Yani ben ona göre istedim ki... Zahir Bey, bizim programın üstünlüğü ve özelliği ondan ibarettir ki... Her bir zaman... Onun hislerini başa düşürüm ben. ...kabağında olur. Ben, Xeyyam, sen inan ki ben onu isteyerekten bunu eləyirəm. Ben istemiyorum her defa o böyle stresi yaşasın. Bir defa ben yerleştirdim. Ama Zahir Bey, biz yani Hasan'ı bu seviye gerçekten biz gözlemirdik. Kapını açıram. Gelen olacak mı? Bilmirəm ki. Sevgisi uğrunda her şeyin üstünden xət çekip gedən ama hayatı alt üst olan bir kadındır. Nerminənin yegane belki de kahramandır ki, yegane insandır ki bu studiyaya gelen, yegane insandır ki hamı deyir ki, hatta bütün o tərəflər, hatta bugün Nerminənin yerinde oturan kadın da bunu söylüyor ki, o bədbaxt oldu. Bütün tərəflər deyir ki, o bədbaxt oldu. Elə deyil, elə deyil. Hamısı deyir, hamısı, bütün qohumları deyir. Nərminəni, vaxtında Nərminə ilə həyata alınmayan insanlar da deyir. Nərminənin vaxtında əlindən, uşağını əlindən alıb qopardan qardaşı da deyir. Ona haqsızlıq eləyən, haqlı olanlar, hamısı deyir ki, Nərminə bədbaxt oldu. Sanki və Nərminə bugün əllərinin qabarı ilə, zəhməti ilə, bala saxlayırdı. Nərminə həyatında hər şeylərini itirdi də. 6 aylıq körpəsini itirdi. Əslində 40 il bundan qabağa qayıtsaq mənzərə belə olmalı idi ekranlarınızdakı kimi. Nərminə xanım, mən
mən sizə təşəkkür edirəm. Gəldiyinizə görə minnətdaram sizə. Mən əslində acınızı o qədər gözəl başa düşürəm ki, bu illər ərzində nələr çəkdiyinizi, nələr yaşadığınızı. O hətta o gün kim idi, yenə dedilər ki, kənddə deyir, uluyurdu deyir. 3 il əlindən balası, 3 il deyir kənddə uladı bu adam. Hə. Sən bağışladın mı hamısını yoxsa? Heç kəsi bağışlamayacağam. Allah qarşısında deyirəm də. Özüm savadım olmasa da, özüm hər şeyin dinə qarşıyam, demirəm ki, dinə irəliyəm, dinə həvəsim var. Özüm Kərbalaya getmişəm, Məşədə getmişəm, hələ ürəyimdə çox arzularım vardı, hamısı məhv oldu, zabır. Heç varlığım yoxdur bu dünyada. Niyə ki, 6 günlük körpəni mənim aldı var. Qardaşımı qınamıram, başıma dönüm, zavrum. Qardaşım dedi, sən atdı var, bədbəx elədilər, mən o uşağı saxlamayaram. 6 günlük körpəni əskinin arasına bükdülər, apardılar. Zorla aldılar əmin. Hə, öz orada, burada əmim qızı gəl. Çıvırdın, qaçdın mı dalınca, istədin mi? Mən istədim, mənə cavab verən olmadı. İndiki vaxtım döyürdü axı, başıma dönüm. O vaxtım döyürdü. O vaxt uşaq idim, indiki devrim olsaydı verməzdim. Onu da ki, burada oturan əmim qızı var idi. Qumru. Səbrə. Qumru, Səbrə. Hələ Səbrə, Qumru deyirəm. Onun anası ilə əmim qızı məni, qardaşımı örgətdirlər ki, neynirsən onu uşağı saxlayırsan, uşağı saxlamayıb ki. O da uşaq idi, nadan idi, onun peşmançılığını çəkdi, sonra faydası olmadı. Mən yoldaşımla incimirdim, yaxşı adam idi o, pis adam döyüdü. Mən həmişə də deyirəm, mənim qaynatamla, qaynam həyatımı viran elədi. Çörək tapırdım yeməyə, zavur, bitkə çörək həsrət qalırdım. Allah rəhmət eləsin bütün ölənlərimizə. Mən ikinci yoldaşım, 2 il qaldım dədəmin evində, 2 il də yoldaşımın evində qaldım. Mən həyat qurdum, dedim, anama dedim, ana, tabi bilə də olmaz. Kim olsa, qoca da olsa, cavan da olsa, çıx qaçacam burdan. Həyatım paramparça da olsun. Nə onun gözünün qabanda dururam ki? Getdim, Allah rəhmət eləsin yenə dün ölənlərə. Yoldaşım yaxşı idi. Məni yaxşı saxladı. Mehriban saxladı. Ona iki dənə körpəm oldu. O qız elə maskulətdə gedəndə var yoldu. Oğlum da qaldı. İndi mən oğlumdan nəfəs aldım. Mənim hər bir varlığımın hamısını vermişəm oğluma. Həyatımda heç nə yoxdur. Deyirəm, bir dənə oğlumdur, bir dənə mənim. Dünən mən düzmü söylədim? Bilmirəm, baxdın mı dünən yoxsa? Dünən evdə döydüm. Hə, dünən mən sən bax indi dediklərinin hamısını dedim. Dedim, o adamın yeganə tapınacağı bir insan var bu həyatda. Onun sözü... Arxası dayağı var, dirəyi var, söykənəcəyi bir çiyin var. Mən onu, o da oğludur. Nə olsun, böyük anıyam mən. Amma ana balamı əyğ ata vermərəm. Mənim varlığım dünyanın altında bir varlığım varsa, o da Zakirdir.